mənalı ölüm hal. Hər vaxtınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Amil yanır deyirlər. Mən harada dayanım sönmüş kimi göstərim, görsənim daha doğrusu. Xoş gördük sizləri. Hər vaxtınız xeyir olsun. Sub çərşənbəsi də bugün. Bayramınız da mübarək olsun. Neçə belə illərdə görüşək. Dərdsiz, bəlasız, problemsiz inşallah. Hər bir problem bizdən uzaq olsun. Elə anlar olsun ki, heç bu vəkillərə müraciət edənlər də olmasın. Mikrofonla de, qoy Allah eşitsin. İnşallah, inşallah. Allah eşitsin özdə. İndi Rustam və ürəyində deyib, tövbə estağfurullah, tövbə estağfurullah. Zarafat edir. Xoş gəlmişsiniz Rustam bəy, Hacı, siz də xoş gəlmişsiniz, Aqil müəllim, siz də. Dünən anonslar təqdim olunur. Astarada bəylər gəlib çatmadı, hə, bugün. Çata bilməyib, eybi yox, oradan izləyər. Xatırlayanlar bilir, mən anonsları təqdim edim. Deməli, bəylər haradasa 7 il həbs olunub, ümumiyyətlə 10 ilə yaxındır evli idi, öz atasının evinə daxil ola bilmirdi, xanımı tərəfindən, xanım özü Ağcabədidən idi, Astarıya ərə gedib, Uca Kəran kəndindən və dedi, öldürməni buraxmaram evə, burada dedi. Niyə? Bəs o öz bacısını bıçaqlayıb, axırı bacısına gəldi bura, dedi, mən bağışlamışam da qardaşımı. O da həbs olunub, cəzasını çəkib. Bacısını ona görə dəryazla vurmuşdur. Elə deyirlər ki, bəli, arvada görə dəryazlayıb bacını. Heç bir halda həbs olunub. Bəli, nə baş verdi? Biz getdik Astarıya, gördüyüm mənzərə dəhşətdir. İndi anons hazır olsa, Atəş bəy, təqdim edərik zəhmət olun. Bir baxaq anonsa. Məmalı ölüm hadisələri, sir dolu məqamlar, şübhəli şəxslərin birbaşa efirdə dindirilməsi, Amil Xəlilin hadisə baş verən... Texniki problem var, bu indi aradan qaldırılacaq, ona görə anonsumuzu hazır olanda deyərsiniz, başa düşürük, bəzən canlı yayınlarda belə texniki məsələlər olur. Bəli, getdik evə, anonsu izləyənlər izləyib, getdik, mən dəhşətə gəldim. Evə belə... Xanım Şövqiyə xanım buraxmırdı, xahişimizi nəzərə aldı, buraxdı. Hətta bacı var idi orada, and içdi, yəni Şövqiyə ona etirazını bildirmədi. 10 ildir deyidi, bizi həyətə buraxmır bu gəlin. 8 bacıdırlar. Hətta siz təsəvvür edin ki, yəni çox məqamlar var indi giriş təqdim edəcək sujeti. Siz təsəvvür edin, biz ora daxil olduq, o ağladı. Mən şoqdayam. Səbəbi deyidi. Nə üçün bıraxmıram, ona da açıqlama verdi. Amma istənilən halda təsəvvür edin, o kənddə Şövqiyənin heç nəyə yoxdur. Üç balasından başqa. 8 bacı, qardaşlar, əm uşaqları, dayı oğlanları, dayılar, əmilər. Orada bir mənzərə oldu, hələ bir hissəsi düşdü. Şövqiyəyə həqiqətən də yazığım gəldi. 5-6 nəfər iradını bildirir, Şövqiyə ona cavab verir, buna cavab verdi, o bürsünlə mübarizə apardı, bu bürsünlə mübarizə apardı və yaxud da tərsinə, yazığım gəldi o bir ailəyə. Niyə? Gəlin öz ata yurduna buraxmır bunları. Qaynata ilə qaynananın cənazəsini belə evdən icazə verilmir. Cənazəsi belə. Təsəvvürün siz ev tikirsiniz. Yox, deyə belə bir şey. Telemekanda mən deyərdim ki, ilk dəfədir ki, mən 6 ilə bu mahiyyə gedir. 6 il ərzində mən hələ belə bir şey görməmişdim. Olub köçürmələr eləmişik. Yeri gəlmişkən, biz uğurları vaxtımız olmur təqdim etməyə. Elə Tərtər Beyləqan iki məsələsində, ikisində uğuru olub, onlar gələ bilmir bura. Bir cehiz məsələsi, bir də qızıl məsələləri. Bunlar kiçik məsələlərdir. Amma xahiş edirik, ümumiyyətlə xəbərsizdə də təqdim etdiyimiz mövzularla bağlı qurumlar bizə xəbər verir ki, bəli, o məsələ həllini tapdı, amma insanlarımız bir təşəkkürü yazıb göndərmir bizə ki, biz bilək. Yazın da bir kəlmə yazın ki, göstərdiniz, bu məsələ həllini tapdı. Minnətdarıq. Elə insan sözünün mənası o gün dedilər, unutqandı. Bax, budur. Bu belə. Bundan sonra dediyim kimi könül oldu. Könül, bax, buradadır, studiyamızda. Könülün yoldaşı dünən danışdı. Könül Qaradağ rayon ekspertizə və patoloji anatomiya birliyinin rəhbərinin arvadıdır. Boşanma oldu konkret. Hələ boşanma gedir. Boşanma hələ gedir. Hələ rəsmi boşanmamısan, ona görə arvad sözü işlə deyək. Arvadıdır. Gəlib, 7 aydır ayrılıq prosesi baş verir və 7 ayın içində birdən-birə 2 uşağı ondan üz döndərir. Uşaqların yaşları biri 11-10.
Biri 8. Fatma nənə mikrofonu ötür ora. Hə? Boşanma səbəbləri. Səbəbi odur ki, deyir yoldaşı buna deyib ki, mən səni istəmirəm də, yəni məcbur deyil. Ana rəhmətə gedəndən sonra açıq üzünə deyib ki, qızın atanı anası rəhmətə gedəndən sonra bir səbəb var idi ortalıqda, yoxsa elə sadəcə dedi ki, mən sizi qəbul edirəm. İndi xanım xəyanət deyir. Deyir yəni məndən başqası ilə danışır. Amma o da dedi ki, mən heç kimlə danışmıram. Sadəcə istəmirəm. Mən soruşdum ki, onun mənim sözüm var da, nəsə bir hörmətsizliyi olub mu? Dedi, əslə, olmuyor. Siz özü sevmişsiniz ailə qurusu ki, o atası, anası sizi alıb ona. Xeyr, özü sevib alıb. Çünki Amil bəy bayaq işlətdi ki, atası, anası rəhmətə gedir. Oğlanın anası, atası rəhmətə gedir. Adətən olur ki, qaynata, qaynana bir qızı bəyənirlər, alırlar oğlana. Bəlkə onlar ata, ana bağları saxlayırdı bunların ailəsi. Elə deyir də, Polat bəy dünən qoşuldu. Dedi ki, bizdə bir dəfə də bu ayrılıq məsələsi olmuşdu. Atam çağırdı ki, deyəsən küsüb getmişdin də onda da. Çağırıb ki, gəlin, bir yerdə yaşayın. İndi oldu, ata barışdırıb bu ailəni. Sonra deyir, atam can verirdi. 2-3 gün qalmışdı ölməyinə. İddiası belədir ki, könül çıxdı, getdi. Amil bəy, icazə versən mən bir şey deyim. Bu həmişə fikrimdən çıxır. Mən ümumiyyətlə bu məsələdə yox. Ümumən bizim xanımlara üzümü tutub bir şey demək istəyirəm. Yəni, gördüyümüz bu təcrübədən, bu ətrafı müşahidədən. Yəni, bilirsiniz sizə də ki, mən başa düşürəm onu. Ki, bu bilirsiniz kimləsə danışır, bunu həzm eləyə bilmirsiniz. Amma mən onu məsləhət görərdim ki, buna yəni başımla cavabdehlik daşıyıram ki, inanın ki, bir gün o insan peşman olub eləməyəcək. Siz onun üzünə vurmayın onu. Onu əslində biraz da utandırın. Sizdən söhb, ümumiyyətlə bu şeyi sezən xanımlaradır, Azərbaycan xanımlara sözüm. Pərdəni qaldırmayın aradan. O elədikcə siz ona qarşı daha da mehriban olun. O qoy vicdanı onu məhv eləsin içindən. O bir gün usansın. Kərəb, bu necə insandır ki, bunu bilir də, duyuq düşür də, yenə də yaxşılığından əl çəkmir. Elə mən elə Valla, də eləmişim. Valla, ailə nə qədər qorumaq istəyirsinizsə, yox, istəmirsinizsə, daha ona sözüm yox. Sizdən ümumiyyətlə, mən bütün xanımlara sözüm odur ki, bunu bilirsinizsə də, sezirsinizsə də, kişinin üzünə vurmayın. Heç də qazanmayacaqsınız nəticədə. Uzağa ayrılacaqsınız, ailə iki yerdə parçalanacaq. Mən Rüslam... Nəticədə uşaqlar əziyyət çəkəcək. Aqil müəllim, axır zamanda mən eşitmirsiniz. Mən Rüslam bəyinə soruşum, sonra onu təqdim edir. Rüslam bəy, heç olubmu məhkəmədə gedirsiniz və yaxud da sizə yaxınlaşırlar, səbəb soruşanda deyirlər səbəb yoxdur. İstəmirəm. Yəni, səbəb yoxdur. Olur. Bilirsiniz, Amin bəy, Azərbaycan qanunvericiliyi digər ölkələrin qanunvericiliyindən fərqli olaraq boşanmanın, nikahın pozulmasının səbəbini araşdırmır. Məsələn, Türkiyə qanunvericiliyində bilirik ki, əgər məhkəmə müəyyən eləsə ki, boşanma üçün səbəb yoxdur, boşanmanı rədd edir. Yəni, o proses baş vermir də. Görür. Amma bizim qanunvericilikdə belə bir şey yoxdur. Bizim qanunvericiliyimizdə Ailə Məcəlləsinin yeganə olaraq əgər tərəflərdən biri boşanmağa razı deyilsə, 3 ay vaxt verə bilər ki, gedin fikirləşin. Ondan sonra avtomatik olaraq 3 aydan sonra onsuz da boşuyur. Yəni bizim qanunvericiliyimizdə boşanmanın səbəbi olmadan, əgər tərəfin biri boşanmağa razıdırsa, bunu təkidlə istəyirsə, məhkəmə nəticə etibarilə bundan bağlı qətnamə qəbul edir. Təbii ki, olur təcrübəmizdə, olur ki, ya tərəflər onu bildirmək istəmirlər və yaxud da ki, sadəcə olaraq bildirmək istəyirlər ki, bizim xasiyyətlərimiz uyğun gəlmir. Yəni, bir vəkil olaraq mən heç vaxtı boşanma ilə bağlı, nikahın pozulması ilə bağlı iddia ərizələrimdə çox geniş yazmıram boşanma səbəbini. Sadəcə olaraq bir iki cümlə yazıram ki, xasiyyətlərimiz uyğun gəlmir. Çünki bir də görürsən, özümüz də əldə edirik ki, iddia ərizələrində bütün o detallar yazılır. Hər şeyi qeyd edirlər. Yəni, əgər bu məhkəmə bunu nəzərə almırsa, bu əsas deyilsə, bunu uzun-uzun yazmağa və yaxud da sabah... Heç onu orada oxumurlar. Oxumurlar, bəli. Yəni, bu səbəb olmadan məhkəmə bu işə baxır. Və sonradan bu qətnamə uşaqların əlinə keçə bilər, böyüyəndə və yaxud da ki, orada o xəyanət məsələləri, hətta belə açıqlığı ilə bir də görürsən, detalları ilə məsələlər yazılır. Bunlara ehtiyac yoxdur. Yəni, bu olsa da belə məhkəmə boşayacaq. Bunları yazsan da belə, yəni, yazmasan bu da belə. Ona görə ehtiyac yoxdur bunları uzun-uzun yazmaq. Onsuz da bizə külüm. Mən bizə cümlə yazıram ki, xasiyyətlərimiz uyğun gəlmədiyi üçün boşanmaq istəyirəm. Ona görə çox boşayırsınız da. Məhkəmə də bununla bağlı qətnamək. Yox, təbii ki, mən bilirəm orada səbəb nədərdir. Bildim də. Səbəblər bilirəm. Səbəblər nədən ibarət olduğunu tərəf mənə bildirir. Amma bunun hamısını o... Çünki iddia ərizəsindən yazılan avtomatik olaraq qətnamədə yazılmalıdır. Onun giriş hissəsində məhkəmə onu yazmalıdır ki, tərəf bununla bağlı müraciət eləmişdir və iddia ərizəsində bunları göstərmişdir. Sabah o qətnamə formasında
yayıla bilər, şəxsin nüfuzuna ziyan vura bilər, zərər yetirə bilər. Ona görə də hesab edirəm ki, onları ETS yoxdur yazmağı. O ki, qaldı səbəb olmaması ilə bağlı, səbəb həmişə var. Həmişə var. Həmişə var. Sadəcə olaraq bunu bəzi adamlar səbəb kimi başa düşür, bəzi adamlar bunu bildirmək istəmirlər. Bir də görürsən kiminsə səbəbi onun fikrincə səbəbdir, amma araşdırırsan, baxsan ki, səbəb də deyil. Çox təəssüf. Çox təəssüf. Bir az sonranı təqdim edə bilirik indi. Aha, bir baxaq. Dəhşət. 10 ildən sonra, ay Allah! Hani, qurban olum sana, ay Allah! Üç uşaq anası Şövqiyə bəylərlə özləşdi. Gəlin köçdüyü kənddə yaşayan qadın əri bəyləri niyə ata evinə bıraxmadı? Sən məni düşməlisən, kimsən? Ara qarışdı. Ailələr bir-birini ittiham etdi. Şərqiyə səbəbləri ilk dəfə açıqladı. O da yerin gözü rahat ol buradan da. Başınızda nə dolar? Sən kimsən? İnanılmaz məqamlar. Amil Xəlilin araşdırmasında. Az sonra gəl danış sosial kriminal layihədə. Mütləq izləyin. Verilişing xüsusi sponsorları. Acikold, Acisept. Sponsorlar. Azər Hüquq Mərkəzi. Hüquqi Xidmətlər Bürosu. Qarabağ Xalq Tababəti və Osteopatiya Sağlamlıq Mərkəzi, Qayıdış Rehabilitasiya Mərkəzi, Narkomaniyaya son qoy. Bu hələ, deyir, bu hələ başlanğıcdır. Hələ bu jurnaldır, hacı. Hələ bu jurnaldır, yenə də deyirəm, dəhşətli məqamlar var. İndi Amil bəyim, Ustam bəy soruşur. Bəli, məlumatı verəcəm. Ustam bəy. Bayaq siz dediniz ki, mənim qıza yazığım gəldi, o gəldi. Yox, o mənada yox. Yəni, hər iki tərəfə yazığım gəldi. Amma gəlinin burada biz reaksiyasını görürük, o heç də yazığım... Atası məndən inciyib. Ramiz bəyi qoşacam. Ata inciyir məndən. İndi dünəndə demişəm, Ramiz bəy, bugün bu sujətə baxın. Ramiz bəy oturub, qoy qınır yenə də məni qınasın. Oturub Ağcabədidə, Taxta Körpü deyilən ərazidə, Laçın obalarında. Deyirəm, hətta zəng elədim ki, gəlin gedək də, mən gedirəm şəxsən. Gəlin gedək, yox, mən getmirəm, ehtiyacı yoxdur. Birinci demişdi, kirayə tutub gətirirəm. Sonra dedi, imkanım yoxdur, belə dedi, üstündən keçdi. Ramiz bəy, mən yenə də deyirəm, mənim qızım məndən bir 300-400 kilometr yox, heç belə 100 kilometr kənarda bu vəziyyətdə olsa, mən rahat yatmaram. Mən o balışa başımı rahat qoymaram. Və siz oturmuşsunuz orada, deyirsiniz, nə var, siz görərdiniz sizin qızınıza qarşı necə yeri gəlsə hücumlar oldu. Niyə hücum eləyirlər? Deyir, aç, bırax mən evimə də. Amma qız da o qədər aciz deyil. Yəni, hücumlar ola bilər, amma qız da o qədər aciz deyil ki. İndi sabah qan düşəndən sonra mən onsuz da məlumat verəcəm, vermişəm də, yenə də verəcəm Astara rayon polis idarəsinə, regional qrupun rəhbərinə, hürmətli Məhəmməd bəyə. Məlumat verəcəm ki, orada nəsə olacaq. Yəni, bax, xəbərdarlıq eləyirəm. Gecə-gecə var. Bunlar evə də iddialıdırlar da, yəqin, elə atası da, qızı da... Bəylər demir, et çıxsın evdən. Yəni, bilirəm, amma yenə evə iddialıdırlar ki, bəyərdən buraxmasın. Bəylər deyir, aç kinan, qardaş, indi iddia qoyurlar ortaya. İddia qoyurlar, hürmətli vəkilimiz də işitsin. Deyir, bəylər, dediyim kimi, o kətdə bütün nəsil birdir də, bir bu qızdan başqa. Deyir ki, bəylər evdə qalsaq, mənə ziyan vuracaq. Kətdir, dağın başıdır. Bu adam eləsəydi, indiyə kimi eləyər. İndi bir bacısına qarşı bir özündən çıxıb, tamam, düz deyir, agresiyası var. Tamam, düz deyir Şövqiyə, orada sataşırdı bəylər ona, yandığından o sözlər var. Sözlər deyirdi ki, mən 7 ay içəridə olmuşam, 8 ay, sən filan yerlərdə işləmişsən, niyə, niyə xəbərim olmayıb və s. Belə iddialar var. Amma mənim sözüm mənimki Şövqiyə ilə deyil, mənimki Ramiz bəy iləndir. Atası iladır Şövqiyənin. Gəl, dedim, gedək, Axsaqqal, orada iki nəfər danışmışdım, mən hörmətli insanlardan biri. Dedi, atası gələcəksə, mən də gələrəm, Amil bəy, belə sizə qurban olum, amma filan şey. Dedim, tamam, amma ata gəlmədi. Deyir, gəlsə bir masada oturardıq, deyərdi ki, abala, sən qızını oda atırsan, ey. Qızı sən oda atırsan. Amil mənim, bax, bu verilişi biz qoyaq bir kənara o mənzərədən. Əgər bu veriliş olmasaydı, o Şövqiyənin düşüncəsi odur ki, mən hay-küy salacağım, hamını kənarlaşdıracağım və evə hakim olacağım. Bu günlər sadəcə bu veriliş qatılıbdır ya o məsələyə. Onlar biraz çaşqınlıq var orada, o ailədə. Yoxsa elə Şövqiyənin bir mənalı məqsədi odur ki, mən evə ələ keçirdim, orada rahat yaşayayım. Bax, indi qoşacaq, Ruslan bəy, deyirəm ki, bəs indi bax, vəkil verəcəm yeri gəlmişkən, təşəkkür edirəm Şahmar Məlmədə, Anar Məlmədə, mənə vəkil ayırdılar Astaradan, danışıqlarımız olacaq. Deyirəm, qərar çıxdı, bu adamın atasının mülküdür. Gələcək qalmağa, nə deyəcəksən, deyir, icraçıları da qoymayacağım, belə şey mümkün deyil, mən qatillə, cinayətkarla bir yerdə qala bilmərəm.
Amir bəyim, çox sağ olun ki, belə aktual mövzuları toxunursunuz və bunların həllini axtarırsınız və həll edirsiniz də. Burada birinci növbədə siz vurguladınız o ağsaqqallar vasitəsilə məsələnin həll olunması. Təbii ki, bu gözəl bir institut idi, vaxtı ilə ağsaqqallar institutu və bir çox məhkəmələrin həll edə bilmədiyi, hüquq-mühafizə orqanları həll edə bilmədiyi məsələləri ağsaqqallar məsələləri həll edirdilər. Və yaxud da onlara çatmamış söhbət onlara çatmamış yanında... və yaxud da onların vasitəsilə həll olunurdu və çox gözəl də nəticələr olurdu. Çox davamlı münasibətlər davam etdirilirdi və nəticələr gözəl olurdu, müsbət olurdu. Təəssüflər olsun, bu dəqiqə bu institut artıq yoxdur. Amma bildiyiniz kimi yenidən bu cəhdləri eləmək olar. Yəni siz bu cəhdləri göstərirsiniz, ağsaqqallı cəlb eləmək istəyirsiniz. Amma digər variantlar da var. Əgər bu variant alınmırsa, bildiyiniz kimi mediasiya təşkilatları var. Yəni məhkəməyə qədər məsələlərin həlli. Onlar da bir növ o ağsaqqallılar məsələlərinin həlli ilə bağlı ona oxşar bir institutdur. Təbii ki, yeni bir institutdur, yeni yaranmış bir qurumdur. Hələ tam olaraq oturmayıbdır, formalaşmayıb, amma bunun istiqamətində işlər aparılır. Və mediasiya institutu xarici ölkələrə çox böyük bir nüfuzlu bir təşkilatlardır. Ümid edirəm və əminəm ki, Azərbaycanda da belə olacaq. Zamanla. Həmin ərazi üzrə mediasiya təşkilatları var və mediatorlar var. Məhkəməyə qədər yaxşı olardı ki, o məsələlərlə bağlı o təşkilatlara müraciət olunsun. Bəlkə müəyyən bir orta məxrəcə gələ bildilər. Bax, indi mediasiya bizdəki, gəlib orada nə edə bilər? Mediatorun və mediasiya prosesinin əsas məqsədi odur ki, tərəflərin ortaq nöqtələrini tapsın və onların ziddiyyətli məqamları müəyyən eləsin. Harada, məsələn, toqquşma var, hansı məsələdə konflikt var. Məsələn, bu deyir ki, evdə qalma məsələsi, istifadə hüququndan bağlı. Müəyyən olunmalıdır ki, bu kimin ora hansı subyektiv hüququ var. Məsələn, o əmlakın hüquqi rejimi nədir? Orada kimin hansı hüquqları var? Hansı formada əldə olunub, kimə məxsusdur? Yəni, mülkiyyət formasıdır, istifadə hüququdur və s. Mediator və mediasiya prosesində bunlar müəyyən olunur və tərəflərin o bitişi nöqtələri tapılır, müəyyən olunur və həmən o bitişi nöqtələrdə orta məxrəcə gəlməyə çalışır. Yəni, təbii ki, burada mediasiya sesiyaları təşkil olunur, fərd ola bilər, qrup şəklində ola bilər, ümumi ola bilər və orada mediatorun məqsədi hər iki tərəfin qani edən ümumi bir qərar qəbul etmək, saziş qəbul etməkdir. Aha, təbii ki, bir çox hallarda tərəflər təkidlə və yox inadkarlıq nəticəsində bu saziş imzalanmaya bilər, amma bugünkü Mediasiya Şurasının rəhbərliyinin tapşırığı ondan ibarətdir ki, və bütün mediasiya təşkilatları da buna əməl eləməyə çalışır ki, hər bir mediasiya təşkilatında mediatorların, barışıq sazişlərin sayı 60-65-70%-dən yuxarı olmalıdır. Əgər bu faiz aşağıdırsa, artıq o mediatorlara və mediasiya təşkilatlarına irad bildirilir. Və bu gündə mediatorlar və mediasiya təşkilatları çalışırlar ki, barışıq sazişlərin sayı çox olsun və onların təbii ki, o 65-60%-dən gəlsin çatsın. Ona görə də, məsələn, 5 ay bundan qabaq və yaxud yaradılan dövrdə mediasiya prosesləri ilə indiki mediasiya prosesləri çox fərqlənir. İndi mediatorlar daha çox barışıq sazişi əldə eləməyə çalışır, nəinki əvvəlki dövrlərdə. Əvvəlki dövrlərdə arayış verirdilər və bundan bitirdi. Ona görə də barışın deyirdilər. Hə, ona görə də bugünkü gün mediasiya təşkilatlarına müraciət olunsa, mediatora müraciət olsa, ola bilsin ki, bu məsələ müəyyən öz həllini tapa bilər. İndi biz Astoranı təqdim edib sonra qısa ara verəcəyik. Tez çıxıb tez qayıdaq. Nə üçün? Qaydan kimi süjetə keçid alacağam. Bəli, indi təqdim edək indi. Və Ellada xanım da buradadır, danışacaq, səbirli olun, biz bu bəylərin məsələsinə bir nöqtə qoyaq, Fatımə nənəmiz də buradadır, Fatımə nənəni tanıyanlar bildilər, nə üçün buradadır, dəhşətə gələcəksiniz, yenə də deyirəm, baxırıq az sonraya, sonra reklamlar, sonra qaydan kimi süjeti təqdim edəcəm. Üç uşaq anası Şövqiyə bəylərlə üzləşdi. Gəlin köçdüyü kənddə yaşayan qadın əri bəyləri niyə ata evinə buraxmadı? Sən məni düşməlisən, kimsən yıxar? Ara qarışdı. Ailələr bir-birini ittiham etdi. Şərqiyə səbəbləri ilk dəfə açıqladı. Adı yerin gözü rahat ol buradan da. Başımızda nədə olar? Sən kimsən? Sən kimsən? İnanılmaz məqamlar. Amil Xəlilin araşdırmasında. Az sonra gəl danış sosial kriminal layihədə. Mütləq izləyin. Verilişin xüsusi sponsorları Acikold, Acisept,
Sponsorlar: Azər Hüquq Mərkəzi, Hüquqi Xidmətlər Bürosu, Qarabağ Xalq Tababəti və Osteopatiya Sağlamlıq Mərkəzi, Qayıdış Rehabilitasiya Mərkəzi, Narkomaniyaya Son Qoy. Səbirli olun, səbirli olaq və nə baş verə biləcəksiniz, gedişatı danışacaq, amma vaxt itirmədən deyirəm, sujetə baxaq, eyni anda sizlər də baxın, diqqətlə baxın ki, Astarada, Uca Kəran kəndində nə baş verdi, tamaşaçılarımızla bir yerdə izləyə, bir daha deyirəm ki, bəylər və bacıları bizimlə bir yerdə yollandı ata evinə. Baxaq. Bəli, əziz tamaşaçılarımız, gəlib çatdıq Astaranın, deməli, Uca Kəran kəndinə. Bəylərlə bağlı, günlərdir bəylərin məsələsi həqiqətən də çox danışılır. Biz indi bəylər gir bizi gözləyir, bu cənnət məkana gəlib çatmışıq, görək bizi nə gözləyir. Kimlər gözləyir? Bildiyim qədər daha bir bacısı. Bacılarıdır daha doğrusu, bizi gözləyir. Mən xatırladıram ki, bəylər öz atasının evinə daxil ola bilmir. Xanımı imkan vermir, Şövqiyə xanım idi, səhv eləmirəmsə. Xanım bildirir ki, bəs mən icazə vermirəm, çünki o öz bacısına xəsarət yetirmiş adamdır. Mən də 3 balamı saxlayıram, o 7 il həbs yatmış adamdır. Bax, belə demişdi canlı yayında, görək nələr baş verəcək, hansı ittihamlar var, nələr baş verəcək. Bəli, əziz tamaşaçılarımız, gəlib Astaraya çatmışıq, elə Bəylərgilin ailəsi də buradadır. Bildiyim qədər iki bacı, siz bacısınız həm də. İki bacı, o da əmi oldu işte, salamlayırıq bir daha, xoş gördük. Sizin adınız nədir? Aydınxan müəllim, gəlin bura, gəlin, itlə işiniz olmasın. Bax, gəlib burada da itə sataşırsınız. Sən Allah, gəlin bura. Xoş gəlmişsiniz, salamlayıram sizləri. Mən dünən gəlmişəm də, verilişdən çıxdım. Pardon, gəlin, gəlin, gəlin. Aydınxan müəllim, gəlin. 10-cu ildə otamın həyətinə girə bilməmişəm. Mən indi tibb görürəm. İlk dəfə. Heç kim ilk dəfə. Deməli, bu bacı da bizimlə ilk dəfədir gedir atasının evinə. 10 ildir deyir, daxil ola bilmirik, təsəvvür edin. Olanda neçə dəfə atamı Uberətdən gedib bacımın gəlir, buradan gətirə bilməmişəm. Bu qapını bağlayıb, bizim hamımızı əvvəl qovdu. Sonra ata-anama işgəncə verdi, sonra küçəyə saldı. Lüt, çılpaq vəziyyətində. Deyə bilmirsiniz, mən də 10 ildir o evə daxil ola bilmirik. 10 ildir mən o evə daxil ola bilmirəm, bunun neçə ildir, neçə vaxtdır, hər kəsə deyirəm, fariqa deyirəm. Ahım Osimana gedir, necə yəni, mən ölürəm. Şövqiyə xanımın siz də doğmalarla danışmışsınızmı? Ay bala, biz atamızın evinə daxil ola bilmirik, 8 bacı. Biz onları görmürük. Mənim atamın evinə gizlənib, biz onları görmürük. Hətta atamın meydini bu evə gətirəndə onun anası Mina demişdi ki, heç asla gələ bilməzlər. Atam çox qəribədir ki, riskdir. Burada əksəriyyət sizin qohumlardır. Bacılar, əmilər, əmarvatlar, bibi ərləri. Və bir xanım yaddı belə deyək də, təbii ki, özümüzünki də, amma bu kənd üçün yaddı da. Və onunla bacarmırsınız da, yəni bir məhkəmiyə verəsiniz. Hər kəs öz hörmətinə, nüfuzuna görə susdu, dinmədi. Bax, bu gündə bir 8 bacı ev odur. Ona görə o da buna istifadə elədi. O elə demir. Məsələn, mən desəm ona ki, eləmə, basil gedər oğlumu verə şikayətə. Bəylər bizimlə birgə evinə daxil olur. Neçə gündür gözlənilən məqam. Görək, evdədirlərmi? Bəylər, kimsə var mıydı evdə görən? Evdədirlər. Ay Allah! 10 ildən sonra, ay Allah! Hani mənim atamın həyatı, ay Allah, qurban olum sana, ay Allah, qurban olum sizə, göstərdiniz atamınızın həyatı bizə, ay Allah. Hani mənim atamın bağları, tunlarla burada meyvə satardı, ölürəm, ay Amil Xəlil Məlim. Bu necə atamın evidir, buradan heç əsər aləmat qalmıb. Bax, anam buradan keçəndə daş qalaq eləyərdi ona, vedrəyində daşı yuxarı salıb, aparardı. O qardaşımın nüfuzunu saldı, bax. Amil Xəlil Məlim, sözümü bir dənəsində kəsməyin. Mənim atam 64 il, bu həyətdə anamla yaşadı, un uşaq böyütdü. Sonra da gözəl-gözəl, bax, yolu oradan bura atam çəkib. Mən onları bəylər tutulandan dəfələrlə ər tərəfinə xəbər göndərdim ki, qardaşınız tutulub da, bir dəfə gəlin qapını açın deyin ki, qardaşım yoxdur burada, bəs mənim qardaşımın uşaqları da buradadır, məni pisəmə, qardaş uşaqları ki, pis deyil, gəlin yoxluyun da,
özü de 7 ildir onların bura gelmemeyinden, beylerin yanına gitmemeyinden. Özleri daimi şikayet, beyler daimi şikayet edib ki, benim yanıma gelmirlər. Hamının soruşduğu sualı verim, indi davam edəcək. Beyler, qurtalanma, gel bura. Hamının soruşduğu, bu adam öz atasının evinə niyə daxil ola bilir? Beyler deyir ki, benim atam Şəhla da deyir, beyler, benim atamı Şövqə qov. Birincisi, beyler atasının anasını qovub. İnək üstündə. Sən tutulmamışdan əvvəl, Akifdən, bak bunun ərindən niyə şikayət elədin? Bunun ana, bu xəlbət bir dənə dana satdı, bəylər. Öz adını çək, dayan. Onu danışdırın, mənə qulaq asırsınız. Kənddə Hacının kafesi var, gecə saat 2-yə qədər içirdi, gəlirdi. Bu adam mələkçilidinə girmiş şeytandı. Hə, niyə 7 ildə getmədin? Bax, niyə 7 ildə qardaşının yanına getmədin? Ha, gün, çıxarış eləyin. Çıxarış eləyin. Çıxarış eləyin. Getməyim. Adım yoxdur, getməmişəm. Mən neçə dəfə onun üçün hər şey göndərmişəm. Niyə bir dəfə demədin, bəylər? Tutdun bunun qarşısını. Tutdun bunun tərəfini. Belə yaxşı elədi. Bu öz evinə niyə girə bilmədin? Bu öz evinə niyə girə bilmədin? Bu öz evinə niyə girə bilmədin? Sən elədin. Sən ona qatil deyilsən ha. Mənə qulaq as, amin gəlim. Görürsən, sənin danışdığın qulaq as, amin mənə. Asil. Sən ana atamı küçəyə saldın. Sən qalat eləmə, mən telefonu indi almışam. Mart ayında atası anası gedib. Ara gəlsən, nə uğramağa gedirsən? Nə uğramağa gedirsən? Narahat olma. Yəqin balalar görmək. Məni təhqir eləyir bu adam sizin gözünüzün qabağında. Mən nə deyirəm, sənin işin deyirəm də, sənin işin odur. Türümşik! Türümşik! Sən çılpaq partlarla mənim ərimi niyə qovdun o yolda? Sən ərinimi tanımırım, sən ərinimi tanımırım. Tanımırsan. Elə tanıyırsan, oradan qovdun ha. Sizi bütün kənd tanıyır. Bir dəqiqə, sakit olun. Sizi bütün kənd tanıyır. Sən bu adın çəymə. Sənin obrayı bacın niyə boşanır? Kim boşanır? Aliyyə niyə? Elnurdan niyə boşanır? Boşanır. Nazimin oğlundan niyə boşanır? Beş dəfə boşanır. Səmin günün oğlundan niyə boşanır? Məni təhqir eləyirəm adam. Sən tən tək bura gəldin. Niyə gəldin elə? Məni təhqir eləyirəm adam. Bir dəqiqə, Diyanı. Mənim qardaşım pis deyər. Pis ərdi, çar get atanın xarabasına. Qalma mənim qardaşımın evində, qalma. Burada bunlara marak olur. Amil benim gel bize. Mənim bu burada mən sana dedim ki iki defa ailem dağılıb. Gel kardeşimle düz yaşa. Sen beni tanıyırsan. Nece tanımıram? Sen özün öz ağzınla bana demedin ki uşak da doğmadın. Bildin ki oradan çıkaram. Dur. Kisinin de uşağı sen demedin bana. Benim uşağımı da atasız koydular. Minnakildi bana atamı bulsun. Bak bu ikisinin. Minnakildi. Minnakildi. Uşak kadri bilmirler bu adamlar. Benim kardeşim var. İki tane aradı. Melek mi? Melek mi? İri. Niye yanında değil? Yanında gelip Allah'ın vaktiydi. Bir dakika. Aydaha Melmi'yi şunlaştı. Bu kanunlandı. Beylerin de hakkı var burada. Bildiğiniz gibi biz danışmışız. Ən yaxşı variant bu olar ki, hələlik təhlükəsizlik kamerası qoyulsun. Məlim, mən bu adamdan yaşamaq istəmirəm. Mən get iki dənə boşanmış arvadından danış. Suala cavab ver, Eldar kimdir? Haramın olsun, yedin sənin yolunda çəkdiyim əziyyət. Haramın olsun, haramın olsun. Atanın evi tövlədir, daxal zıma bala. Atamın adın çəkmə məlim. Sən iki... Atamın adın çəkmə məlim. Dört kızdan ikisi boşanıb da. Kim boşanıb? Aliyyə. Adın çəkmə mənim bacımın. Ata evi, Aliyyə zıma bala. Sosial düzeltmək üçün mənə sənət vermir. Uşağı saxlamalıdır. Uşağı saxlama. Sən uşağın yoxdur, uşaq qədri bilmirsən. Uşağın yoxdur, bəli. 45 il öz ərimi itaat edib, ibadat edib yaşadıram. Bu ikisi dağıdıb. Ailəni bulaq. Bax, bu ikisi dağıdıb. O Allaha, and olsun, bu ikisi bəylərin evini 3 dəfə dağıdıb. Sizin də eviniz. Məni də evimə dağıdırlar. O bir, iki dəfə. Biz bir dəfə bilirik axı. Sərhanə, ikisi. Sənin evini Eldarla kimdə dağıtacaq bəddən? Mən nişan, iki tərəf ailə qarşılıqlı razı olmayıb deyə nişan qaydım. Dəst salam, nə bunun iki arvad aldığından xəbərim olmayıb, nə bunun bəhkini baltalayıb, arxa qonşunu baltalayıb. Babanı bıçaqlayıb. Sən bəylə, niyə təhqir edin? Niyə təhqir edin? Yox, təhqir edin, sənin başına gələnləri deyirəm. Söksürsən, sən iki dəqiqə də burada. Mən səninlə söksürəm, səninlə evli olanı gizlədirsən. Məndən sən gizlədirsən. Mən evli olmamışam, şərəf olma mənə. Əvvəl qardaşım burada ula ula da, qardaşım işdə, zadda, çöldə, burada orada ula da. Bu anama gün verməzdi, gəl, amil gəlim. Dedirəyə daş tökərdi, bu pəncərədən anama atardı. Anamın, mən naturum bir bilmirəm, uşaq. Sən de söz ki siz gün görməyəsiniz.
Üç dəfə evdə biz qəşəngi gün görmüşük. Hayamızla, hürmətimizlə. 11 qayın yasıyam ben. 11. Sən get. Sən get kiri. Acəm eləmişik. Bəs bizi niyə bədbəxt eləmirlər? Bəs məni niyə bədbəxt eləmirlər? Sözü danışmağa qoymur ona qədər. Onu sustur. İnəyin balası. Ay Amil müəllim çox xahiş edirəm. İnəyin balasını bəylər satdı, verdi arağa. Anası bir dənə inək qalmışdı. Anası burada bəylərlə. Bir imkan ver də. Qərar çıxdı lap bu adamın yaşamaq hüququ. Yaşamaq hüququ. Anasının bəyləri özü qovub inək üstə. Bunlar düşdülər polisə, qırğın. Bu da atasının anasına şərt qoydu ki, ya inəyi gətir, ya da bura gəlməyəsiz. Anası da inəyi gətirmədi. Qərar çıxdı məhkəmənin qərarı. Bu adam yaşasın. Canı ilə yaşayanlar. Mənim evimi bax, bunlar dağıtdı. Evdə niyə yoxdur? Mən onu sana deyəcəm. Sənin canın özü sən dağıtdın. Yox, məni, sənin... Sən bunu, bu evi bölməyə görə, bax, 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 bu şəhla, bu evi bölməyə görə məni ərimdən boşaltdırır. Baba bu şəhla. Yaş, bar barışmaq istəyirdin axı, niyə barışmaq? Məni təhqir eləyir, bu adam daimi. Yox, Rahilə 150 manat vermədi. Sən məhkəmədə cavab verəsiniz, yok, mənə şərəfdim. Aldanmır Rahilə 150 manat. Üçünüz də məhkəmədə cavab verəsiniz. Bir bu küçəyə salmazdı. Beş nəfər vermiş, onun dərdindən indi də ölür. Problemli ailədir. Sözsüz ki, ikisi... Sən nə otan tiki bu evi? Sən nə otan tiki? Haqqın. Uğurlamağa. O qədər şeylə... Dua elətdirir o mənə. Mənim paltarım ipdə qalmır, ay qardaşım. İnir onu. Dua eləyir mənə. Sən orada olursan... Əməl eləyir, mən niyə ayrıldım onlar? Əməl eləyir bu adam mənə. Sən evdə niyə qalmam? Bunlar həmin adamdılar. Bunu səndən eşidirik, sən elə şey eləyə bilirsən. Sən yaxşı olsaydın, varam. Ay, bəzin evi niyə dağıtdın? Ay, bəzin evi niyə dağıtdın sən? Ekrana görə pis söz demirəm, ay, bəzin dırnağı olmasın. Bəs niyə burada deyil? Deyil. Niyə burada deyil? Sən ana. Sən niyə ağcaba deyil? Sən də get, beşincisini onun üçün gətirirəm. Sən niyə ağcaba deyil? Sən ana. Sən ana ağcab eləmiş. Sən özün əxlaqlı qadın kimi çıxırsan oraya. Ay, xanımlar. Gəlin belə danışaq da, bir-birinizi təhqir etməklə problem həll olmayacaq. Biz əslində Əslində biz bura gəlmişik ki, imkan daxilində bəylərlə Şövqə xanım birləşsin. Amma bu söhbətdən sonra yəni ki, alınmayacaq bu. Bir dəqiqə, bəylər. Bəylər. Vay, məni bunun hamısını məhkəməyə verəcək. Mənə deyirsən, evlənmişsən, sən uşağın var, mənim uşağım var. Harada doğuşaq? Sənin böyüklərin dedi, də mənə? Şakışı demədi. Mənim böyümə şər atma. Bəylər, çox, yox, bir dəqiqə, Elçin. Çox. Çox sərt. Mənim uşağımın haqqı verilsin. Mən burada yaşamaq istəmirəm. Haqqımı da halal eləmirəm. Yedi. Baxın, hamam çəkin. Hamamı mən tikmişəm. Əl üzü yüyləni gəlin çəkin bir-bir. Mən tikmişəm. Çəkinə, çəkinə. Ayaq yolunu mən tikmişəm. Xahiş edirəm, tək-tək çəkin. Gəlin, ayaq yolun var idi. Çox, bax, çək. Oranı çək, hamamı çək. Yəni, bunların hamısını bu türmədə olanda həbs çıxan. Türmədə olanda çəkmişəm. Hələ də var ustanın pulunu verməmişəm heç. Bəs bu usta işi görəndə baldızlarınla məsləhətləşir. Üç dəfə polis göndərib. Məsləhətləşirdi. Üç, mənim etibarnaməm var idi. Baba, bax, türmədə mənə etibarnamə vermişdi. Bailə mülkətin, çərtiyozunu dəyişməkdə qanunu pozur. Səni canın ölsün inşallah. Sən Allah bədbəxt eləsin inşallah. Gör, uşağa qarğış eləyir, tərbiyəsiz. Allah bəlanı versin səni. Yalan deyənə dedi. Bəlanı versin. Haramın olsun yeddi ilə əziyyətim sənə. Mənim haqqımı versin, çıxam. Mənim atam bu evi bayləb dedi. Xeyr, 10 minimi versinlər mənim kompensasiyamı, mən çıxam. Bu vəti kənddə ancaq 8 baldızdır. Sən yeddirdi, yalan. Niyə kənddən, türmədən çıxdın, yana bir adam gəlmədi? Bu kənddə risk eləyib qalırsan amma ki, bir dəqiqə sakit ol. 8 bacı bu kənddə, 8 bacı belə deyək bu kənddə, qohumları burada və sən təm tək bunların hamısıyla mübarizə aparırsan. Yəni, və deyirsən ki, evdə gəlsə bıçaqlayacaq. Burada bir kamera yox, bir görüntü yox, belə pis çıxmasın, bunun pis niyyəti olsa... Vurmamışdan bir ay əvvəl plan eləyirdi. Həmin lüt çıxdı, nə o kişi bu adamı? Şəhlanı harada vurmuşdur? Gəl öldür. Şəhlanı deyək, günəşin darbazasının yanında. Orada. Hələ üstə gəl, mənə şər atar. Yoldaş mənim qədrimi bildi. 7 ildir bir tikəçərə yaparmadınız. Sözün düzə, Kamil mənim. Mən özüm həbsdən təzə çıxan adam. Mən özüm də bu bəladan qutarmaq istəyirəm. Amma 10 min haradadır məndə. Nəyəsə satıb sənə bir 10 min ayıra bilərmi? Var mı torpağı falan? Bax, atası, bax, nə, bax, bunlar bu dəqiq istəyir ki, bu evi satsınlar, bölsünlər. Bunların dərdi evdir.
Dərdi, mən orada 18 sot torbağı atası 3 dənə başqa adamın adına alıbdı. Türmədən çıxdı, gəldi, dedi ki, həmin o torbağları, əslində bunların da, amma 3 dənə başqa adamın adına alıb. 18 sot torbağın üstündə babını vurub. Yəsi var. Yəsi var, indi deyirlər yəsi var. Türmədən çıxanda dedi ki, gedib o torbağı satıb özümə maşından prav alacağım. 5 Qəstən qırır dərgi asa bilmədim. Gəl bağla. Su axıraq bunun qarşısını almaq lazımdır. Niyə deyirəm? Qadri bilmir, atamı qovub, anamı qovub, bacalarımı qovub. Mənim qardaşım atamı qovsaydı, səndən əvvəl qovardım. Ay bacı, bu pis idisə, indiyə qədər niyə onu boşamırdınız? Boşanmırdınız, mən onu boşayıb. Deyirsiniz ki, atanızı döyüb, düzdür mü? Ananızı da döyüb, niyə qovmurdunuz, indi gəlmişsiniz üstünə? Mən onu qova bilərəm, sizin yanınızda bu cür danışıram. Yoxsa siz iddialısınız. Bir uşaqda rahat çıxın. Mən sənə deyirəm, 10 ildir bu həyata girə bilməmişəm. Şərin, böhtanın əlindən, Qurana and olsun. Bu iş buna girə bilirdi. Mən onu qovanam birin südə, gərək əri ona inandı. Bilirsiniz, bayların ən böyük günahı. Torpaq cəhənnəm olsun, balalarına xatir. Deməklə deyil, hər bir sənət portalda... Ayaqlamaq günahdır. Sən bərəkət bilsəydin, buranın qədim bilərdin. Hər bir portalda... Bildiyim, 7 sənə çörək daşıdım. Hər gün bıçağı verəliyim. Səni bir ay öldürməmişdən qalab, bir ay Məhərrəm Əli ilə ikisini bıçaqladı. 3 dənə maddə ilə türməyə gedib o. Bax, gündə itilirdi. Mən də geçsəm öz yoldaşıma desəm ki, filan ərməni belə elədi, gəl qaç, gəl qaç, ərin gözü də dolar, eləyər də. Yaxşı, belə ata evin də bu da. Ata evin bu halda mı saxlayırlar, 8 bacısız? Bir dəqiqə Şövqiyə, ata evinin 8 bacı, 2 qardaş bu halda mı saxlayırlar? İnanmırsan girməmişim 10 il bura, heç inanmırsan. Yox, ata evin də bu, ata evin niyə qorumamışsın? Mənim... O qoymur ki, heç kim buna gelmir ki. Bir dəqiq, bu evin içində yaşayış olub, gör, onda bir dənə aşağı qalıb. Bir də gəlin, Bakıya da gəlmişdi, Alixan müəllimlə də danışdı. Ondan qabaq ailəli olmuş. Xeyr, 45 yaşında ilk dəfə ailə qurmuşam, o ailə ilə də yaşayıram. 35 il dövlət işində işləmişəm, 23 yaşında, möhtəc qalın, 23 yaşında 3 dəfə yaşıb. 3 dəfə ara getmişsən, araya söz qatma. Burada da. İndi qardaşım türmədə olub ha, o türmədə bu bağda, un tumanda olan bağı bu günə qoyub, özü gedib. Bu gündədir, mən fəhlə gətirirdim, fəhlənin üstünə xəbər göndərirdi ki, o qapıda gedib çəpər eləsən, səni polisə verəcəm, mənim dədəmin həyətinə getmə. Fəhlə də deyirdi ki, ay gəlin, qurban olun, mənə demə gəlib orada çəpər düzət, məni polisə verir, tutarlar məni. Valla səndə də şir ürəyi var bu orta nəfsin içində. Sən kimsən? Sən zisk edirsən, vallahi billahi, hə Aydınxan məllim. Qatildir bu. Hamısı inandı, bax. Baba, o evi çək. Çinə o ağaçları görsünüz, o ağacın üstündə o evin adamı Baltalib bəylər. Nədir adam? Baltalib. Baba Bəkirdi kişinin adı. Onu Baltalib ki, kişi deyir, mənim ağacımı kəsmə, baltanı götürüb atıb. Dövlət qurumları daxil etməlidir artıq burada, bəli, riskdir. Mən bayaq uşaqların yanına qalxdım. Bilmirəm indi hansı səbəbdən bəyləri uşaqlar görəndə qaçdılar. Təəssüf edirəm, bəylərdən qorxdular. Hətta balaca uşaq şikafda gizlənmişdi. Məni o üzdə belə özü
gözüm mənə cildinə qoymayın Amir müəllim. Gəlir mənə deyir ki, Amir müəllim elə inandırmışam ki, sən 100 dənə özünü öldürsən də sən inanmaz. Mən danışmıram ki. Hə, danışmırsan? Evimə gələn kim idi? Evimə gələn kim idi? Verik yolunda istirahat mərkəzində bu işləyib yayda. Yayda. Nəyinə lazımdır? Nəyinə lazımdır belə? Belə adamlarla. Sən kimsən məni şərh edirsən? Sən bilirsən mən hardayam. Mən bilirəm. Mən bilirəm. Mən bilirəm. Yox, əziz tamaşaçılarımız, doğrudan da burada vəziyyət başqa cürdür, riskdir. Üç uşaq anası üçün də, o cümlədən 8 bacı, 2 qardaş üçün də. Bizim biraz əvvəl gördüyümüz mənzərə dəhşətdir. Mən inanıram ki, Astara rayon aidiyyəti qurumları burada sözün həqiqi mənasında qan düşmədən məsələni həll edəcəklər. Ramiz bəy, baxın bu mənzərələrə, baxın ki, sonra deyin ki, Amil nə üçün bu sözü deyirdi. Burada böyük bir təhlükə var. Əl-ələ verib, üç uşağın xatirinə qızınızı ya ölümə atmışsınız burada, ya da ki, nə deyim başqa? Yalandan elin, yalandan elin, çək. Çək, belə. İcazə vermirəm. Katilin evine girmeyene icazə vermirəm. Öz bağlılarınızı neyi diyor? Hayır, icazə vermirəm. Məni öldürmək istəyirəm, mənə biz bıçaq diliyəm. Ayda xan, mən siz gəlin, sizlə bir yerin. İndi burada kimsə kimi öldürür, amirəm. Zabun gülə bilmir, ne işin? Görməyəsən. Yavaş. Görməyəsən. Budur bunun həyası. Katil girməyəcək bu evə. Nə vaxt uşağın haqqını verəsən, mən çıxacam, onda girəsən. Hər yerə, düş yerə. Mənim haqqımı versin. Sən düş yerə. Mənim haqqımı. Səni müdafiə edəcəm. Mənim haqqımı. Bunu evdar gətirin. Atamın oğlu burada otursun. Düş yerə. Onda bunlar geçin. Bunlar geçin. Mənim aşağımı. O da girməyəcək. O mənim düşmənimdir. Sən kimsin? Sən mənim düşmənim. Sən kimsin? Sen kimsin? Evime yoksa! Aşı bu sağa verendi! Senin evini yoksa! Elini vurma abla! Tüpürün seni kim adama gel! O işlere yetti mi? Senin evini! Senin evin burada gel Aykar Hanım İsrail Barkat'ı! Adamını topala! Yaşı Şövge, bu hanım gelsin mi? Hayır, buy! Aydın Fahim elime siz gelin. Yaşı, gel bir de gözlüğüm bir çabuk. Kim gelecek? Bence görsün çıksın da balası. Bir de ev yok, koy önce. Telesme, telesme. Geniş de evdi, seligeli de evdi. Gelin bir görüşek görelim. Ay maşallah. Duaları tək tək cibindəki duaları. Tək cibindəki duaları. Sən o sözü kimə deyirsən? Fikri, məni bu evdən çıxarsın, bu evi yarı bölsünlər. Bunların fikri budur. Niyə söyləyəm? Nə duxdun ondan uşaq? Niyə söyləyəm? Pis idi doğmayadın ondan. Pis idi doğmayadın. Düz deyirsən, səhv məndə olur. Deyirlər ki, şok, şok üstünə. Səbirli olun, mən təşəkkürlərimi bildirim. Hamı əslində izlədi, indi xanımın tərəfində olanlar da oldu, olmayanlar da oldu. Amma nə baş verdi daha sonra, onları da təqdim edəcəyik. Bir daha deyirəm, Astarada baş verir bu olay. Astara rayon hüquq mühafizə orqanları yaxşı mənada səslənirəm onlara, pis niyyətlə yox. Amma deyirik ki, orada böyük bir təhlükə var. Böyük bir təhlükə var. Yəni, sabah bəylər, bax hər iki tərəfdən çıxış eləyəcəm, bəylər orada pilləkanlardan yıxılsa deyəcək Şövqə eləyib. Şövqəyə sabahlarım ürəyə gedəcək, nəsə olacaq, əli kəsiləcək deyəcək bəylər eləyib.
Ama bunu hukuk mühafiz organları, polislerde de ben bildiğim kadar aile daxili meselelerle meşgul olan insanlar olur da. İndi Rüstem Bey onun təfərrüatlarını birazdan deyəcək. O qurum baxsın, icra hakimiyyəti, Astara rayonu icra hakimiyyəti, qayımlıq idarəsi, bir o ailəyə baş çəkin. Yəni bu da düzgün deyil, bu da düzgün deyil. Mən bir təşəkkürlərimi bildirim, davam edək. Acıqolda minnətdarlığımızı bildirək. Xüsusi sponsorumuz da Acıqold. Qrip zamanı mükəmməl vasitədir. Özü də çox danışan insanları qrip çox tutmaz, amma işdə birdən oldu, kim olsun, olur olsun. Əgər qrip oldunuz, sağalmaq istəyirsinizsə, dərhal mütləq Acıqolddan istifadə edin. Apteklərdən əldə edin. Ulduz 77-00 əlaqə nömrəsidir. Baxın, qaynar xətlərini təqdim edirlər ki, biz işimizə, dərmanımıza zəmanət veririk. Heç kimdən də gizlənmirik. Acıqold deyir bunu. Apteklərdən əldə edin. Bölgələrlə bağlı yazırlar mənə. Bölgələrin bəzilərində hələ ki yoxdur. Amma yenə də zəng edib sifarişlə bağlı maraqlana bilərsiniz. Azər Hüquq Mərkəzinə təşəkkürümüzü bildirək. Hüquqşünas Tağ Hüseynovun rəhbərliyi altında fəaliyyət göstərir Azər Hüquq Mərkəzi. Polisdən qeydiyyatdan çıxarılan insanlar diqqətli olun. Mütləq qaydada sizin sənədləriniz olmalıdır. Bunun üçün isə Azər Hüquq Mərkəzinə müraciət edin. 055-727-37-37 050-070 eynən 727-37-37. Xatırladıram ki, Azər Hüquq Mərkəzində diplomların tanınması, bundan başqa boşanma zamanı, boşanmadan öncə xüsusi addımların atılması təmin olunur gecikdirmədən. Anonimlikdə qorunur. Ola bilər ki, siz boşanmaya hazırlaşırsınız. Bunun üçün birinci hüquqşünasa müraciət edin ki, sizin üçün yollar göstərsinlər. Qarabağ Xalq Təbabəti və Osteopatiyaya təşəkkürümüzü bildiririk. Nədir bu? Akademik təbabətdə hətta müalicəsi mümkün olmayan xəstəlikləri Ahu Musayeva həyata keçirir, müalicə etdirir. Xüsusi energetik üsulla, daşlarla, otlarla, ballarla 6 əsrlik bir tarixə malikdir. Kəlbəcərdən gəlmiş bir ənənədir ki, Qarabağ Xalq Təbabətində bu tanıdılır. Təbii ki, xidmətlər ödənişlidir və xatırladıram ki, İsrail və Rusiyadan gələn həkimlər belə şokdaydı ki, bu mərkəzi mütləq orada da təbliğatını aparmaq istəyirlər. Ona görə də hələ ki yanımızdadırlar, hələ ki buradadırlar. Mütləq zəng edin, qəbula yazılın, sonra gedin. Qəbula yazılmaq üçün 055-727-3646 nömrəsinə zəng etməyiniz önəmlidir. Narkomaniyadan əziyyət çəkənləri isə qayıdışa üst tuta bilərlər. Nədir qayıdışda? 6 aylıq müddətdə sağalmaq deməkdir. Bax, bu gözəl məkanda dostlarla, yoldaşlarla, yeni dostluqlar, yeni sirdaşlıqlar, yeni bir cəmiyyətdir də, bir kiçik bir cəmiyyətdir ki, bir ailə olaraq yaşayacaqsınız orada. Çoxla bəzən narahat olurlar ki, birdən ikinci ayda, üçüncü ayda deyərlər, yaxşıdır. Xeyr, orada 6 aylıqdır. Bu dəqiqə zəng edirsiniz, hətta mənim övladım getmir, müalicə almaq istəmir deyənlər üçün də qayıdışda bir bölmə var ki, həmin o qardaşlar psixoloqla bir yerdə, həmin oğlanın evinə gedirlər, oğlanlara baxırlar da indi bunlar, oğlanla söhbət edirlər, deyirlər, bax biz də bu yolda olmuşuq, gəl, sən də sağal, yəni sırf pulun xətrində oturmurlar orada. 055-422-44-40-a zəng etməyiniz kifayətdir, 055-422-44-40. İndi məncə hələ reklamları var, deyilmi? Varsa, çıxaq tez qaydan kimi fikirləri səsi hamınızdan alacağım. Çıxaq tez qaydırıq. Bəli, baş verənləri gördük. Ramiz, bəli, təqdim olunacaq və mən bir məqam, gələn mesajlardan da mütləq danışacağım, mütləq danışacağım, narahat olmayın, gələn şəhərlər. Həm də Ramiz Novruz xalq artistimiz rəhmətə getdi, Allah rəhmət eləsin. Mən onun Biləsvarda evində olmuşam, doğulduğu evdə qardaşlarını çəkmişdim. Səməd əvvəlki adı Səməd. Bəli. Allah rəhmət eləsin deyirik xalq artistimizə də. Allah rəhmət eləsin, ailəsinə səbir diləyirik. Bəli, bəli. Gözəl də qardaşı var. Gözəl, çox gözəl qardaşı var. Mən xatırlayıram onun qardaşı ilə biz orada çəkiliş elədik. Qonaqpərvər, mehriban, çox deyib gülən insan. Hətta o Ramiz müəllimin yoldaşı ilə tanışlıq münasibətini də mənə danışmışdı. Efirdə demişdim o zaman çalışdığım kanalda. Qaydaq indi bu məsələyə bəylərin məsələsinə. Təbii ki, bəylər üçün vəkil veriləcək. Amma burada vəkillə bərabər bir mənəvi dəyər də var. Çox istəyirsiniz, hacı sizdən başlayaq. İzlədiniz. Kim idi ekranlarda? Mən izlədim, amma gördüyümüz səhnə o idi ki, burada, yəni Azərbaycan hüquqi dövlətdir. Bizdə qanunlar şahdır. Və bu günləri əgər
bunlar sivil şəkildə boşanırlarsa, burada əlbəttə ki, o ev iki yerə bölünməlidir. Hmm. Yəni, çünki həm hər ikisinin mülkiyyətində olan bir evdir. O iki yerə bölünməlidir. Ramizin də orada yaşamaq haqqı var. Bəylərin də orada yaşamaq haqqı var. Və bu günləri ən azından bayaq da biz ekspertlər olaraq danışdıq. Burada kameralar çəkir. Hələ kameraların qarşısında onu pləkanlardan bu şəkildə itələyən bir xanımdan onlar necə bərabər yaşayacaqlar, nələr olacaq? Yəni bu da ki, əslində bir barışıq üçün verilişdən sonra bir addım atıldı barışıq üçün. O ailənin onu bir saniyə vəkilimiz də dedi. Yeznə, o ailənin barışmağının da bir mənası. Nə bilim yeznəsi səhv eləmirəmsə. Yeznəsi barışma məsələsi heç cür. Hacı bir saniyə. Yeznəsi verilişdən sonra atası Ramiz bəy istədilər barışdırsınlar. Deməli, getdilər, səhər iki gündən sonra bəylər gəldi. Dedim, bəylər, bəs biz sevinirik ki, barışırsan. Deyir, mən getdim, o bir otaqda da söhbət edirdi. Birdən qız deyib ki, bu məni boğur. Və buna görə mübahisə düşüb orada, çıxıb gəliblər. Davam edin. Aminəm, o xanımın da psixoloji durumu yerində deyil. Onun çox böyük aqressiyası var. O xanımla, o tipdə bir xanımla bir evdə necə yaşaya bilər o bəylər? Ona görə ya o bir müalicələr alınmalıdır, ya o psixoloq müalicələrindən keçməlidir və ya onun aqressiyası biraz azalmalıdır. Bu şəkildə bu ailənin davamı heç cürünə xoş qarşılanmaz. Çünki mütləq o ailədə bir problem çıxacaq. Ən uyğun bir variant odur ki, o ev ya satılsın, bölünsün. Necə kənd yeridir, o neçə bu xanım 10 min manat istəyir hələ kompensasiya. Bəli. Üstəgər aliment pulu, onsuz da bəylər aliment verə bilməyəcək, həbs olunacaq. Artıq bu ailənin bağları tamamən qırılır. Buyurun, Ruslan müəllim. Mən ekspertin dediklərlə razıyam. Təbii ki, bu araşdırma olmalıdır burada. Əmlakın hüquqi rejimi müəyyən olunmalıdır. Tərəflərin subyektiv hüquqları müəyyən olunmalıdır. Və birinci növbədə dediyim ki, mediasiyadan keçməlidir. Ola bilsin ki, burada barışıq nöqtələri var. Müəyyən bir razılıq əldə olan bilər. Olmadı, barışıq olmadı. Yenə də bilirsiniz... Biri var, bunu qohumlar, qonşular və yaxud da ki, tanışlar bunu eləməyə çalışır. Bir də var ki, peşəkar mediatorlar. Da. Peşəkar mediatorlar mediator olmaqdan ötürü müxtəlif kurslardan keçirlər. Yəni, barışdırma təlimlərdən keçirlər və onlar bilirlər konfliktologiya adlı bir elm var da. O konfliktin mənbəyini, konfliktin... başlaması, ortası, bitməsi. Yəni, bu peşəkar insanlar da adətən çoxları. Ona görə də yaxşı olardı ki, bu mediasiya təşkilatından keçsin, mediasiya proseslərindən keçsin. Təbii ki, əgər bunun da nəticəsi olmasa, bu artıq bu məhkəmə müstəvisindən çıxmalıdır və məhkəmədə əgər əmlak birgə nicət dövründə əldə olunmuş əmlak idisə, tərəflərin ümumi birgə mülkiyyət hüququ tanınmalıdır. Yox, əgər ondan sonra da belə, tanınandan sonra da belə onların birgə yaşaması mümkün deyilsə, təbii ki, bu əmlak hərac vasitəsində satılaraq əldə olunmuş vəsait bölünməlidir. Digər bir tərəfdən, bildiyiniz kimi, məhşə zorakılığının qarşısının alınması haqqında qanun qəbul edilmişdir və uzun müddətdir ki, artıq təcrübədə tədbiq olunur. Da, bəli. Və həmən o qanunvericinin tələblərinə görə məişət zorakılığından məruz qalmış şəxslərə mühafizə orderlərinin verilməsi nəzərdə tutulmuşdur. Yəni, burada ya qadına, ya kişiyə hər hansı bir ya qısa müddətli, ya uzun müddətli mühafizə orderi verilməsi. Necə olur o proses məsələn? Yox, nə iş görür o? Mühafizə orderi məhkəmə qərarına bərabər olan bir sənəd kimi tanınır və mühafizə orderində müxtəlif addımların qadağan edilməsi nəzərə tutula bilər. Məsələn, tutaq ki, yüksək söz təhqir olunmasının qarşısına alınması və yaxud da ki, əmlakda müəyyən müddət ərzindən istifadəsi, istənilən məsələ orada yazıla bilər. Təbii ki, bu qanunvericiliyə zidd olmaması təbii. Və həmən mühafizə orderinin həyata keçirilməsinə nəzarət edən dövlət orqanları var. Siz bayaq düzgün vurğuladınız. Münaqişəli ailələrin nəzarətə götürülməsi də məişət zorakılığı qarşısına alınması haqqında qanunda nəzərdə tutulubdur ki, əgər ailədə bu problemli ailədirsə, bu dövlət orqanları tərəfindən münaqişəli ailə kimi nəzarətə götürülür və mütəmadi olaraq həmin ailələrlə profilaktik söhbətlər aparılır. Bunu hüquq mühafizə orqanları
aparır. Bunu yerli icra hakimiyyəti orqanlarında müxtəlif şöbələr var. Bunlar da həyat keçirə bilərlər. Ona görə bu kompleks tədbirlər həyata keçirilməlidir burada. Həm mühafizə order məsələsi, həm mediasiya, həm məhkəmə, həm sonradan məhkəmədən sonra hərraş məsələsi çıxa bilər ortaya ki, əmlak bölünsün, əgər bunların birgə yaşayışı mümkündür. Ona görə də bu ailədə olan münaqişələr dərindən araşdırılmalıdır ilk növbədə. Maraqlı, maraqlı, orderdə maraqlı oldu. Aqil müəllim, buyurun. Bəli, ilk gündən o laf xırdalıqlarına varmamışam, amma bir şey bizim qanunumuzda onu deyir, vəkilimiz də onu izahını verdi. İlk verilişdən onu demişəm ki, onun tərəfdarı olmuşam ki, adətən bəzən olur ki, kişi ilə qadın arasında münasibət pozulur, kişi ümumiyyətlə də ki, qadına çıx get burdan. Amma bəylərim ona görə orada dəstəkləyirəm ki, bəylər demir o qadına ki, sən çıx get burdan. Vicdanı var da bu insanın. Sadəcə olaraq deyir ki, atamın tikdiyi evdə mənə də icazə ver yaşayayım. Çox təəssüflər olsun ki, bugünkü günə qədər, harasa oktyabr ayında o həbsxanadan çıxıb, harasa 5-6-ya yaxın vaxtdır, hüquq mühafizə orqanları bəyləri ora atasının halalca yerinə köçməsini təmin etmirlər. Bu insan orada burada qalmaq da gününü keçirdir. Mənim o zaten video görüntüdə bəlli oldu ki, ekspertlərimizin xanımın çox güclü aqressiyası var. Yəni o da özünü göstərir açıq-aydın ki, onların birləşməsi qeyri-mümkün. Orada başa düşürəm ki, orada bağlar qırılıb yəni. Mən ona ümid eləmirəm ki, onlar barışarlar. Amma istənilən halda bəylərin orada yaşamaq haqqı var, hüququ var. Maraqlı. Orada yaşamalıdır. İndi Ruslan bəy verdi məhkəməyə. Və bu xanım qəti şəkildə icraçıları qəbul eləməsə, etirazını bildirsə, xanımla bağlı tədbir görülə bilərmi? Təbii ki, yəni birisiz o məhkəmə müstəvisinə o vaxtda məsələ çıxır ki, tərəflər könüllü hər hansı bir orta məxrəcə gələ bilmir. Artıq məhkəmə müstəvisi və ondan sonra icra mərhələsi bu artıq güc variantıdır. Yəni könüllü qalır kənarda və tərəflərin iradəsinə zidd olaraq məhkəmə qərarı başlanır, icra olunmalıdır. Və təbii ki, məhkəmə icraçıları, icra məmurlarının əsas vəzifəsi məhkəmə qərarının icrasıdır. Əgər insan bunu istəsə də, xoşuna gəlsə də, xoşuna gəlməsə də, bu icra olunmalıdır. Və bunun üçün müxtəlif vasitələr var, mexanizmlər var. Bunun üçün hüquq mühafizə orqanları, polis orqanları var, icra məmurları var. Bunun məcburi icra tədbirləri var. Bildiyiniz kimi məhkəmə qərarı qanuni qüvvəyə minəndən sonra İlk olaraq 10 gün ərzində könüllü icra müddəti olur ki, tərəflərə könüllü icra etmək üçün vaxt qoyulur ki, 10 gün ərzində məhkəmə qərarı çıxdı, sən bunu icra elə. Əgər 10 gün ərzində bu icra məmurunun qərarından sonra 10 gün ərzində bunu könüllü icra eləmirsə, artıq məcburi icra tədbirləri başlanır. Məcburi icra tədbirlərinin sırasında da müxtəlif addımlar daxildir və burada artıq icraçı və polis orqanları burada kimisi istəyinlə oturub durmayacaq. Məhkəmə qərarı var, icra olunmalı. Xanım özünə hədə qorxu gəlsə, daha doğrusu özü üçün nəsə edəcəyini deyəndə bəzən icraçılar geri çəkilir, ondan da rahatam. Yox, bilirsiniz, var da, o polisin cəlb olunmasıdır, orada icra hakimiyyəti və digər qurumların yeri gəlsə, məsələn, şəxsin əgər müalicəyə ehtiyacı varsa, onunla bağlı tədbirlər atılmalıdır. Məcburi hətta bəzən. Bəli. Yəni, bilirsiniz, və məhkəmə qərarını icra etməməyə görə, bildiyiniz qədər, cinayət məcəlləsində məsuliyyət nəzərdə tutulur. Yəni, şəxsin məhkəmə qərarını icra etməməyə görə o həbs də oluna bilər. Sabah onu gəlib məhkəməyə çıxardıb, ondan bağlı, onun barəsində cinayət məsuliyyətindən cəlb olunmasından bağlı icra məmuru təqdimat verir və məhkəmə onunla bağlı artıq cəza hökm çıxardır. Hökm çıxandan sonra da artıq o qandallanır, üzr istəyirəm. Yəni, niyə reallıq orada? Hə, o gedir, artıq cəza çəkilir. Yenə də diqqətimizdə qalacaq verilişin sonuna yaxın bir hissəsi var indi. Mən gözləyək, görək bu gün nə baş verir. Mən inanıram ki, bax bunu görünsün ki, nələr baş verir. Mən yenə də indi danışsa da dalınca, deyinsə də dalınca Ramiz bəydən bir addım gözləyirəm ki, demirik o qız oradan çıxsın. Biz deyirik ki, o saatda bir sözləri var, təzəliklə tapıblar. Sabah siz cavab deyirsiniz ki, o qızın başına nəsə gəlsin. Ay qardaş, indi heç deyirəm kəndi içidir. Bəli, o səhvlər eləyib və yaxud da ki, versin alimentə, çıxsın, geçsin, otursun evdə, boşanan qız bir tək budurmu? Alimentini alsın, üç uşağın alimentini. Bəyləri öz ata evdə buraxmırdı. Kim deyə bilər ki, sabahları bəylər doğma bacısının yeri gəlmişlər, dəryazla vurub qatdılar. Bəli, bu qıza eləməyəcək. Ona zəmanət verir, bəylər sabah bir hiddətə çatmalı ki, ona nəsə xəzər. Onda Ramiz bəy qınayacaqlar. Deyəcəklər, Ramiz bəy, bax, efirdə olmuşdu bu məsələ. Öz bacısını bıçaqlayan, dəryazlayan, 9 ilə yaxın həbs olunan bir adam
Senin kızın eləməyəcəydi bunu. Çünkü səbir kasası vardı. Çünkü Ramiz bəyə qızı deyib ki, sən sakit otur, mən bunlarla özüm məsələni həll edib və bunları çıxardacağam. Ev qalacaq mənə. Bəli. Sən qarışma deyiblər. Əlqərəz, qoy baxsın da biz könüldən də danışacağıq, amma Fatimə nənədən danışaq, bu nənəmizdən də danışacağıq. Könüllə bağlı da deyəcəklərim olacaq. Mikrofon hardaydı? Eladə xanım, zəhmət olmasa mikrofonu ötürək. Yer gəlmiş Eladə xanım könülün hüquqşünasıdır, onu müdafiə edir və dünən nələr baş verib, onun xatırlatmasını da verəcək. Amma mən istəyirəm ki, yer gəlmiş digər nənəmizin məsələsini Ruslan bəyə tapşıracağım. İndidən deyirəm, qoy hazır olsun. Fatimə nənə Axçıqa türkələrindəndir. Təxminən bir il bundan öncə gəldi studiyamıza. Dedi ki, məni bu yaşda 81 yaşlı yoldaşım evə buraxmır. Götürdük, getdik bunu, bu xanımı Hacıqabula getmişdik də. Hacıqabula getdik. Hacıqabula getdik, kişi dedi ki, vırın öldürün, məni buraxmıram. Ay qardaş, niyə buraxmırsan? Bir xatırlatmam olacaq, təqdim edəcəm. Niyə buraxmırsan? Dedi ki, o məni elə bir mübahisə düşüb aralarında yıxılıb, gedib həkim də bilirsiniz də, polisə mütləq məlumat verməlidir. Onlar da qanuna uyğun addımları atıblar. Bu nəniyə görə polisə müraciət ediblər ki, nənə zərbə alıb. Bax, Artona, bu kişi bu sözdən pis olub, deyib bizdə belə bir şey yoxdur. Niyə məni polisə verdi, mənim bu yaşda polislə niyə üzləşdirdi? İndi o xatırlatmanı təqdim edəcək, bir mühüm anlar baş verib. Artıq Fatimə nənə susmayacaq. Fatimə nənənin bir neçə övladı var, görüm nə deyirlər, bəli. Allah da yenə də çox xahiş edirəm, vaxt alaq. İndi nə baş verir? Bu nənənin o sujetinə baxacaq. Qaydandan sonra, dediyim kimi, susqunluğu pozacaq. İki oğlu var, dörd qızı var Türkiyədə, Qazaxıstanda. Axçıqa türkü olduğu üçün bütün türk dünyasında demək olar bir övladı var. Amma, indi o amanı bu nənə danışacaq. Amma əvvəl baxaq, evinə getdiyi, o gözəl görüntülər var. Bir ona baxaq, qaydaq. Əziz tamaşaçılarımız, gəlib Hacıqabul rayonuna çatmışıq. Fatimə xanımın müvəqqəti sığındığı təbii ki, yerdəyik. Təxminən neçə aydır evdən uzağıq Fatimə xanım? Evdən uzaq olduğum bir ildir. Düz 1-ci mayda çıxdım. Da 1-ci may gəldi. Bir xatırlatma edək tamaşaçılarımıza. Sizi 80 yaşında İlimşah dayı evdən çıxardıb. Səbəb nə göstərmişdi? Elə də sövürdü, elə sögə-sögə gəzirdi, belə söz-söhbət, bu oğlana görə buna üzv vermə deyirdim. Hə, bunu əlkün eləmə də, bu
beni döyür, beni bileyir. Öyle o söz söhbət olurdu ona göre. Söz söhbət. Yani ki, axırda belə başa düşdüm ki, siz birində ona cavab qaytarmışsınız. Və bu, baxın, əsas nüanslardan biri budur ki, illərlə cavab qaytarmayıb, sonradan cavab qaytardığı üçün kişi onu evdən qovur. Ki, sən mənə niyə cavab qaytardın, düzdür mü? Öyle. Heç vaxt ona qarşı çıxmamışdınız da belə başa düşdüm? Yox, çox, çox ben ayıb olmasın. Bax, bu qədər külfət, bu qədər iş çox yaxşı olmuşduk, yaxşı yaşayırdık, bəxtəbər olmuşduk. Ama bu oğlandan sonra 2 il yarımdır ki, uca avqusta 3 il olacak o Lətifə, rəhmətə getdi ona. Ondan sonra döndü, ev dəvr döndü hepsi, hepsi. Neçə evladınız var? 9. Bir kızım rəhmətə getdi Qazaxıstanda, bir oğlum Türkiye'de rəhmətə getdi, 7-si qalıb, 6 qız, 3 oğlan idi. Bir ildir bak, bu formada indi ekspertlerimiz de buradadır. Könül xanım, Fatimə xanım, indi təşəkkür edirəm. Bir axsqa şifrəsi də açmışsınız bizə. Bəs bu il ərzində övladlarınız heç gəlib cəhd eləmədi mi aparsın atan yoldaşınızın yanına ki, yəni gedin orada qalın? Geldi cennet diyen kızım Saatli'den geldi, yoldaşı geldi, Bahtiyar diyen Yezdem Türkiye'den gelmişti, o geldi, apardılar, aparırlar, diyorlar, öyle günde de haber alırlar. Balalarım beni çok yakışı tutur, yani dallarınca gidirem, zahmetini çekmişim, onlar da beni. Ama ki bu atasıyla barışmadığıma göre inci nuktur, hamısı inci nuktur böyle. Bax, indi təbii ki, yenə də deyirəm, gedəcəyik həmin kəndə. O kişinin yanında, İlim Şahdayının yanında, səhv mənimdir, sənə cavab qaytarmadım, çox üzr istəyirəm, yaşda da böyüksüz, misal üçün deyirəm. Bunu da deməyə hazırsınız, yoxsa sadəcə elə bağışlasın, rahat yaşayın? Yo, deyərəm, nə olar ki, bağışlayan Allah isə mən nəyəm ki? Demişəm də, bir dəfə də demişəm, qulun kölən olayım, ay kişi bağışla da demişəm deyə, özü də deyəcək. Gene de diyorum ama kabul eylemeyenden sonra bir defalık yüreğim küser. Evvel ise Allah eylemezsin. Ama yine de kabul eylemezse bir defalık küser yüreğim. Benim xasiyyatım da odur. Hiç gelip burada ziyaret edip mi siz? Yok, yok. Aşırı. Arada kalırsınız, necə kalır? Zeng eylerim açmıyor ki. Zeng eylerim, arayırım Narmana göre açmıyor. Narmana göre gedirəm, yine de çıkardım. Narman oğlunuz subaydı. Necə dediniz? Həbbisi Fatıma mı oldu? Orada nə ekmişsiniz İlim Şah dayı? Arpadır, arpa. Həyətdə ekib becərsiniz. Burada malqara var mı? Bir tanış elə görün məni, gəl görün bura. Onda heç bir şey yoxdur, o qışlıq saraydır. Qışlıq? Qışla malı buraya bağlayırıq da. İndi yoxundur heç nəyin? Var, nə yoxdur? Nəyin var? Deyəm, malım vardır, deyə arxada bağlayırıq. Yaş neçədir? Kimin? Sizin. Dövlət narxında 80-i dolduruyorum. Hə, doldurdum. Belə? Ana rəhmində 81-im. Bir yaş balacayız. Hə. Niyə? İşlətmək uçuq da hökumətdə. Hökumət işlətməyəcək mi? Neçə ildir bu kənddə siz? Bunda 90-cı ildən. Yüzdəydi, qışdaydı. Buraya gəldik da. Yəni Azərbaycanda doğulmuşsunuz, yoxsa Türkiyədə? Yox, ben Gürcistan'da doğulmuşum. Gürcistan'da. Bizi depresiya edəndə, oraya götürmüştüler bizi vagonla 28 eşalon. Özbekistan'a. Var var, kendi bilir ondan. Düzünü söyle, o kendi diyor.
Sen denen onun günahı nedir? Ben gidim ondan bir danak dalaşım orada. Kim? Hiç dalaşma, o kendi dalaşacak günahını bildiği Rabbisini. Ama bir kadın bu kadar üzür ister mi? Yok, huzur müzur ötmüyor. Vallahi billahi ötmez. Ne huzur ne müzur. Öteydi, indiye çak öterdi huzuru. Siz bizlere örneksiz. Biz sizlere bakırıq. Sizin aile hayatımızdan özümüze örnek götürürük. Siz de öz böyüklüğünüzü gösterin. Biz Bakıdan durup gelmişik bura, televiziyayla. Bu hanımı gelin geri qaytarmayın. Deyin, ürəyim götürmür, ürəyim götürmür. Gel yanım, gel yanım, xahiş edirəm. Ağlama, sakin. Dönmeyecek sözündən. Yok, elə şey. Arvat belə olacaqsa bir ömür arvatsız geçerim arvat. Axı, o da deyir ki, tamam, benim günahım yok idi. Kim deyir yok idi? Vallahi deyir, bak biz araştırdık, ben size bir söz deyim. Polis mütləq bilmeliydi neyin baş verdiğini. Deyir ki, getdiyi sənədlərdə Fatimə xanım araşdırdı, Könül xanımla bir yerdə. Onun qanunu olub, ki de and içir ki, oğlan neydi adı? And içir ki, yəni mən məlumat verməliydim, mənim borcum idi. Bağlayın əllərimi. Bəs o qadın 7 uşaq verib sizə. 9 idin də Allah rəhmət eləsin, ikisi ölüb, 7 uşaq var. İkisi öldü, düzdür. İkisi də bunun şey, dilindən öldü. Deyir, insan ürəyi özü nədirsə, qarşıdakı da elə görür. Deməli, bu kişi özü burada başqa bir şey fikirləşir, nəyisə, başqa bir fikirləşir. Ona görə də arvadı bu fikirə istəmir. Təzə arvad düşünür, ona görə bu arvadı bura istəmir. Arvad belə olacaqsa bir ömür arvadsız ötdüyün yaxşıdır. Vallahi görə. Beni bırakıp gitti. Hadi bırakıp indi kalitör edip bir de bıraktı. Yok, yok. Geri kayıttı da. Yok kardeşim, vallahi billahi. Kardeşim ne neve yaşındadır senin de kardeşim? Nevem. Oldu mi? Oldu, nevem öyleyse. Reha vapşe ölüyor, cennet vapşe ölüyor. Bak, hiçbir şey olmuyor. Söylesene ahcan sormasan. Gören budur. Bu görmüyor eski, bu görmüyor herkesi. Kulağa seyip razılaşır da dediğimiz kimi Nermanla bir yerde olan işte gül, Amilcan, Amilcan, olan yani işte. Sırf barışık olmasa mümkün değil. Bu sıfatla, bu gidişatıyla, gör yine yaşayışımı gördün he mi? Gördün mü? Şükür Allah'a Nerman 3 gündür gördük ki o evi temizleyelim. Ama belin kırılıyor işte, ama belin kırılıyor, temizledim. Şimdi köhne ev ama öyle yaşayayım ki. Ama balalarım kırılıyor, balalarım, onların biliyorsun. Hiçbir şey olmuyor. Ha bak, ha. Hiçbir şey olmuyor. Eşidin ha, Tiyan, Reyhan, eşit, Cennet, eşit, eşidin. Eşit. Hepiniz eşidin. Yok, böyle yani deyirsen ki barışık olmasa mümkün değil ha? Yok, ben böyle yaşayamam, balam, istemem. Evde bunun olsun, her şey bunun olsun. Ben böyle yaşayamam. Ben gelen giden, ben gelen giden hoşlayanım, özü de bilir. Yuduran, içirenim, konakperverim. Ben böyle istemem. Karakterimiz düz gelmiyor. Ha, yeni. 50 yıl düz geldi. 50 yıl sonra. Ne oldu 50 yıl düz geldi? Çerleyeceğim, yüzü çerleyeceğim. İblis bu. Şeytan. Az 30 yıl kızıldan al bira her şey satmışam diye baraj çıktı dedi, görmüyorsan. Baraj çık ne demekti o köyle oyuna satan. Ne etmiş olsam da hepsini ceyizini almışam, paltarını almışam, toyu var, yığını var. Sen iblissin. Sen insan yok, sen iblissin. İnsan kıyafetinde iblissin. Eşitsin balalarım. Ben balalarım deyip geliyorum. Ne ev, ne çörek, ne acı da gülüm, ne susuz da gülüm. Öyle de hürmetim var ki sağ olsun bu cemaati. Hürmetim var, gene ziyade olsun hürmetin, haydi. İndi bu cür ana, bu cür kadın evlatlar böyüktü, Türkiye'də, Qazaxıstanda. Bu kişi rəhmətə getdi. Bəli, bu kişi rəhmətə getdi. Ama barışıq olmuşdu, orasını da deyim ki, bir yerdə yaşayırdılar. Elə barışıq yox da, deyir Allah kəsdirin o cür barışığı. Yəni, ama bir yerdə idi, buraxmışdı evə. Yenə də deyirik, Axıska türklərindəndilər. Deyir, mənim adətimdə yoxdur xanımı polisə vermək, xanım ərini polisə versin. Ona görə mən onu bağışlamıram. Mən də orada polislə də danışmışdım, məlumat vermişdi. Müəyyən söhbətlərimiz də olmuşdu. Təşəkkür edirəm yeri gəlmişkən. Amma indi nə baş verir? Kişi rəhmətə getdi. Oğlu Qazaxıstandaydı. Bu gün hamısını danışacağam. Oğlu Qazaxıstandaydı. Bir oğlu Nerman psixoloji durumu var, amma bütün günü sosial şəbəkədədilər. Necə lazım, nə tər problemdir, mən bilmirəm. Oğul rəhmət, ata rəhmətə gedir. Qazaxıstandan digər oğul gəlir. Burdan o biri oğul çıxır. Burdan övladlar çıxır, evi satırlar.
Deyir oğlum xərçəngdir Qazaxıstanda. Götürüb pulu verir ona. Deyir mənim başqa kimim var ki? Bəhbəhlə oğul aparır Qazaxıstana, sonra biletini alır ki, mən sənə baxmıram, qayıt Azərbaycana. Belə bir xanımdır Fatimə nənə, belə övlad böyükdü, belə əziyyətlə böyükdü, indi qaldı küçədə. Xəstə övladı üçün verdi pulu. Bir daha deyirəm, Qazaxıstanda qalan indi eşitsinlər, qızları da eşitsin. Keçən dəfə o vaxtı gedəndə qızlarıma bunları elədim, qızlarıma onu elədim, oğluma bunu elədim, oğluma onu elədim. O baraj deyir, paltar satırdım, bunların dillərində baraj köyünə ikinci ələ deyirlər. Paltar satırdım, hələ mənə indi axır zamanlar ərim deyirdi ki, baraj satırsan, haqqıma girirdi. Amma mən deyir, onları sata-sata böyütdüm onları. İndi oğul da Qazaxıstanda pulu aldı, bileti aldı sonra anasının. Dedi, get, mən sənə baxmıram. İndi çıxaq indi reklamlara qayıdaq. Bu ana indi qalıb tək bir sirdaş axtarır bir növ. Pensiyada alır, deyir, biz bir yerdə qalaram. Hətta onu da deyir, mənə sahib çıxsın, deyir. Azərbaycan xalqı, bura mənim ölkəmdir, deyir. Sara verək. Bir daha qeyd edirəm ki, Fatimə nənənin yoldaşı həmin o İlimşah idi də, İlimşah bəy rəhmətə getdi. Hətta mənim səsim gedirmi? Hətta biraz əvvəl söhbət edir, deyir, insan nə aparır gözü ilə? Heç nə aparmır, həqiqəti deyir. Və mən biraz əvvəl dedim, yenə də təkrar edim ki, bu nənə əstağfurullah. Başqa başa düşülməsinə, yəni bir özünə qulaq yoldaş axtarır xanım, deyir ki, əgər olur, deyir Amil bəy, siz də görmüşəm neçə-neçə, bax belə insanlara, varsa pensiyada alıram, mən də onunla yaşayayım, tək qalan xanım varsa, məni də qəbul edərsə, bir əl-ələ verək, yaşayaq, deyir, çünki sıxılıram, deyir təklikdən, həqiqətən də oğul da, bax, nə deyib oğlun sənə, qoy deyim. Tanıram, deyir. Amil bəy, çox əvvəli süjetin çox gözəl bir ailə tablosu durdu gözümüzün qabağında. Hərçənd orada hər şey vardı, orada sevgi vardı, orada bir-birinə qarşı hörmət vardı. Orada kişi sözü var idi ki, xanımının ona bir sözlə söz xəyanətin ömrünün sonuna qədər bağışlamadı. Və xanım onun arxasıca getdi. Yəni o qədər həssas məqamlar idi, o qədər təsirli bir süjet idi əvvəli. Amma sonu çox təəssüflər olsun ki, mən daha xoş bir şeylər gözləyirdim, yəni barışmaqların gözləyirdim, son mənzilə xanımın yola salmağın gözləyirdim. Amma çox təəssüflər olsun ki, bu günləri xanım öz evini satıb, oğluna verib, xərçəng oğluna və gedib oğlunun yanına, oğlu da oradan göndərib geriyə. Yəni, uşaqlar artıq qarışmır. Bu gün mən üzümü tutardım bu xanımın övladlarına. Ayıb olsun sizə. 8 övlad yetişdirən xanım, 9 övlad dünyaya gətirən bir xanım bugün görün bizə hansı problemlə gəlib. Bugün görün bizdən istədiyi nədir. Evi də olub, evini də satmışsınız, pulunu da götürmüşsünüz və bu günləri xanım problem içində evsiz, eşiksiz qalıb. İndi... Yəni, bu günləri mən istəyərdim ki, hər bir övladı çox böyük məsuliyyət hiss eləsin ki, bax, sizin ananız bu günləri bu vəziyyətdə bizim yanımızda oturub və bu gün özü üçün bir qulaq yoldaşı axtarır. 9 övladın anası özünə qulaq yoldaşı axtarır. Bəli. Hərçənd deyir ki, hər gecə mən övladlarımdan xəbər bilmədən mən gecə yuxumu yata bilmirəm. Və yenə də ayıb olsun sizə. Bax, bu görüntülər, deməli, Hacı, burada kişi qovmuşdu onu. Amma gəlib bir Şirvanda, Hacı Qabulda bir xanım, yazığı gəlib efirdə də görüb və deyib ki, mən verərəm sənə bir yer verərəm, qalıb orada. Orada da bir ailə yaradıb, şəkillərdən. O göstərilən şəkil, təsəvvür edin, oğludur. Mənə tez orada nə deyirdi? Deyirdi, mənim Qazaxıstandakı oğlumdur. Bircə gəlsə, bircə görsəm, gedə bilsəm deyirdi. Və oğul ev satılan kimi çatdırır özünü Azərbaycana. Satır evi, çıxır, gedir, sonra anaya deyir ki, sağ ol. Amil bəy, xanımın böyüklüyünə baxın. Biz ekspertlər olaraq bu reklam fasiləsində xanımla söhbət elədi. Dedi, bu günləri dövlət müəssisələrimiz var, bu günləri orada gözəl şəraitlər var, bəs siz orada nəcə müraciət eləmişsiniz? Deyir, mən dövlət müəssisəsinə əlim var, qolum var, maşallah, özüm-özüm idarə eləyə bilirəm. Mən bugün dövlət müəssisəsinə niyə
müraciət edib. Bu günləri deyir, mən özümə yenidən bir həyat qura bilərəm. İndi qoy soruşur Fatma nənədən. Yaş neçə oldu indi? Qoy qoy belə oturum görüm sənə. 9-cu yanvar günü. Mikrofona. 70-ə keçmişsən 9. 73-ə. 9-cu yanvar. Qızlar baxacaq da həmin qızlar idi ki, ana narahat olma həll edərik demişdi, heç yaxın gəlməmişdi. Oğul da orada Qazaxstanda çatdıracaqlar ona. Deyəcəklər ki, nə edeyim, nə edeyim. İndi həqiqətən də birinə sığınmaq istəyirsənmi? Yox. Onların, oğlanların yox. Başqa adama da, yəni sahib çıxsınlar. Başqa adama deyəndə, başqa adama. Xanım olsun. Hə, baxır da, mən 11 çox baş... Çox səliqəli xanım da, səliqəliyi sevir. 11 baş ailə, axır 9 uşaq, 2 də kişi ikimiz, 11 baş ailəni gətirən arvad, indi tək qalmaya qala bilmirəm. Görə. Alam yerim, sıxıl yerim. Qorxuyurum da desəm olur. Mikrofon yaxın tut. Belə də ölərəm, ya xəstələnərəm. Mən nə bilim, hər şey fikrimə gəlir. Yaxın tut, eşitdim səni. Hə, hər şey fikrimə gəlir. Ona görə də arvad qeylağı olsun, cavan oğlan olsun, kim olsun, öz yaşımda olmasın. Yəni, bilmirəm də, mən ölümü özümdən artıq bilirəm, namus söhbəti olmasın. Yəni, bu qədər boy uşaq dünyaya gətirən, bu qədər tərbiyə eləyən ana bu günləri gəlib, deyir yanımda kimsə olsun ki, öləndə tək ölməyim. Yəni, mən bilmirəm, bu uşaqlar hər biri ömrlərin sonuna qədər bu vicdan əzabı ilə necə yaşayacaq? Nələr olacaq? Yəni, onlar özləri, öz yaşlılıq mərhələlərini necə yaşayacaqlar? Görüm indi olan... oğlu nə deyəcək mənə, bəli. Qoşacam. Görüm nə deyəcək, amma yaxşı da ateş görüntülər. Mən baxıram, təsirlənirəm həqiqətən də. İnanırıq ki, tamaşaçılarımız Fatimə nəniyə Axçıqa türklərindəndir, səliqəliyi sevəndir, səliqəli, səhmanlı, özünə baxan, baxımlı, yəni heç kimi də incitməz. Bəlkə də indi doğrudan da düz deyir, elə oğul ola bilər, Allah rəhmət eləsə, anası rəhmətə gedə bilər, atası rəhmətə gedər, ona analıq eləyər. Ona əsl analıq eləyər, nənəli eləyər, bax bunu da unutmayaq. Mən zəmanət verirəm də bax, bu xanımın səliqəliyinə, bu xanımın davranışlarına, psixologiyasına. İçərdən yüz sonradan ola təzə tapılmasına, yəni yığışmasına. Lazım deyil o övladlar, əgər belə elədilərsə. Mən Fatimə xanımın xasiyyətini bilirəm. Təşəkkür Aqil bəy, Ruslan müəllim. İnanın ki, o bura ən sonuncu olaraq gəlir. Yəni, o ad, mən əminəm ki, o qızlara xəbər göndərib, oğul bilir məsələni, filan-filan, hamı deyib, hətta mən bu cür deyəcəm, o inciməz məndən, deyib uşaqlardan biri ki, sən cin kimsən, biz xəstəyik. Bu sözü deyilirsə, yəni bu faciədir. Aminəm, mənəvi görün xanıma nə təsir eləyir, deyir, Qazaxıstana getdim, gəldim, övladlarımın biri zəng eləmədi ki, ay ana, necə getdin, necə gəldin. Övladlarına zəng eləyən olmayıb ki, sən necə getdin, necə gəldin? Ya dəhşət budur ya. Narmani Moskvadan evləndirmişdi, yəni kişi razılıq verdi, xeyir dua verdi, get anan yollasın səni. Hər gələni mən yola salırdım da özləri desin. Hər gələni poyozə bindirəm mən, paraxota mindirəm mən. Yəni, avtobusda Türkiyəyə yola salan mən olmuşam. Ay Allah, mən demək olmasın, pis gedir özümə özüm. İndi bu oğlanı da yola saldım, evləndirdik. Göyə qoy evlənsin, hər yerə car saldı ki, məni evləndirmirlər. Yoxsa ki, mümkündür, ruhu xəstədir. Bu Nərman elə Rusiyada evlənəcək, bütün gün adda klasnikdə idi. Şəkilləri var burada, hamısı buradadır, telefonda. Çəkiləşdəyəm, görürəm ki, dedim adda nə inirsən, adda klasnikdə idi. Evləndirdim, iki aydan sonra oraya balinsaya düşdü, dispanserə. Şeyə də, onları bilirəm. Sonradan xanımla söhbət olub, buyurun. İndi arvad da dedi, yığışdır bu dəlivi, səslər atdı, arvadı da qınamıram. Mən də gəldim nazırlığa, bab, xəbər ala bilərsiniz. Nazırlığa gəldim, ağladım, iki dəfə yavraldım. Sağ olsunlar, mən çox razıyam. Bu Azərbaycan millətindən çox razıyam. Allah saxlasın. Gətirdirdi oğlanı. Dedim, oğlum, salamat gəlsin. Biletini də özüm alacam, xərcini də özüm. Sizdən mən pul istəmirəm. Oğlum, salamat gəlsin. Gətirdirdilər, danışdılar. Və də arvadının... Onları danışacaq. Səbirli ol, səbirli ol, qoşacam, oğlunla danışacam. Ustam mən hüquqşünas olaraq, mən çalışıram bütün fikirlərimi hüquqa bağlayam, qanuna bağlayam. Təbii ki, dövlətin qanunları var ki, biz buna əməl olmalıyıq, amma ilk öncə Allahın qanunlarına biz təbii olmalıyıq. Allahın qanunda nə deyir? Valideynə qarşı çıxma. Ən böyük günahlardan biridir. Bugün o övladlar fikirləşməlidir ki, xala düzgün deyir, o kişi deyir, nə apardı, heç nə.
Yani o övladları başa düşməli, nəinki övladları, hər kəs başa düşməlidir ki, bu dünyada biz müvəqqəti olaraq yaşayırıq ki, o dünyada hansısa bir nəyəsə əldə eləməkdən ötürü. Bu dünyada biz özümüzü necə aparsaq, o dünyada biz ya qiymət veriləcək bizə və yaxud da ki, verilməyəcək. Bugün onun övladları, xalan övladları bu addımlar atmaqla başa düşmürlər ki, o dünyada günah qazanırlar. Allah qarşısında günah qazanırlar. Bugün o xalanı himayəsən götürən insan isə savab qazanacaq. Bəli, bəli. Savab qazanacaq. Bəli, mən... Yəni, bu biz addım atanda fikirləşməli deyilik. Biz bu addım atmaqla bugün, sabah, bir saatdan sonra nə əldə elədik, hansı qazancı əldə elədik. Biz fikirləşməliyik ki, bu addım atmaqla o dünyada biz buna nə cür cavab verəcəyik? Hər bir şey onunla qiymətləndirilməlidir. Çox təəssüf. Mən bir məqamı mütləq qeyd edeyim. Söz verəcəm. Bir saniyə. Bir saniyə. Narahat olma. İlimşah bəy hamamda çimdiyi yerdə yıxılıb vəfat edib. Bunu deyim. Çünki həyətdə işləyirdi. Əslində elə cin kimi işləyən o idi. Valla gedəndə Allah rəhmət eləsin. Bax, ananın bir sözü oldu. Doğrudan da dəyərli sözdür. Biraz əvvəl dəyişdirdim dedim. Deyir, ona da deyirdim ki, nə aparacaq dünyadan? Heç nə. Deyir, hadisə baş verəndə bir ədyala biçib apardılar, onu da qaytarıb gətirdilər. Bax, budur həyat. Yəni, onu da qaytarıb gətirdilərsə, deməli, doğrudan da bu bir nümunədir də. Yəni, mənəvi baxımdan, amir, maddi baxımdan. O haq dünyasındadır. Biz yalan dünya, belə deyirlər də. Amma kişiyə baxında, Latif Türkiyədə öldü. Ailə müharibəsi, hər şey hamı bilir. Öldü də, oğlun, Türkiyədə öldü. Hə, mən gedəmədim, xəstəydim. Hamı bilir, xəstəydim. 10 il belə qalmışdım, qut kirəç qalmışdım mən. O vaxtı Lətif orada öləndə gedəmədim. Heç kim, böyük qızım getdi, Reyhan getdi. Onun telefonundan sənədlərini mənə gətirdi ki, gündə Lətif, Lətif deyirdin, gələ. Mən əlimə alamadım onun telefonunu. Sonradan özü apardı, özü gətirdi ki, gələ, biz balan döyülük, gələ bizlərdən xəbər al. Lətif deyib, ağlama. Ağlaya-ağlaya gözdən oldum. Axırı həkim dedi ki, tutuladı da, gözlərini tutulacaqsən. Bir qızım da özünü intihar elədi Qazaxıstanda. 44 yaşında 3 uşağa qaldı. Uşaqlarla mən danışıyorum. Hamısı deyir ki, uşaqları ilə niyə hamısı yəndən deyən deyir də, hamısı yox. Uşaqlar nə qarşısın 14-15 yaşında uşaq özünü asanda, o nə bilir ki, anam gecə durub özünü asacaq. O da ailəyə görə, bu işlərə görə. Ona görə özüm dözənmədim. Mənim 2 balam, 2 gülüm, 2 yürəyim dəşibdir. Dəşibdir mənim. 2 balam belə olubsa, bu kişi də bilir, balalarım da bilir, hamı qovmaq rəbə də bilir. Mən ona görə buraya çıxdım. Ayba buyursalar da, buyurmasalar da. Həqiqəti, doğruluğu istəyirəm. Mən heç kimdən pul istəmirəm. Nə də ev də istəmirəm. Amma harada qalam, orada burada, yəni üzüm utanıram. Deyir, bir gün qalıram bir qohumda. Qonşuda, qohum yox, qonşuda. İkinci gün yalvarırlar, qal, qalmıram ki, yox. Bax, deməli, kişi nə vaxt rəhmətə gedib? 15-ci dekabrda. Dekabr, 2 aydır, 3 ay yox. Yanvarda, dekabrda, yanvarda. Yanvarın 15-ci. Fevral, 1 ay yarımdır. Ay yarımı bu adam baxancaq orada burada olur. Hə. Orada burada, ha, orada burada. Xeyrətini də etdim, cümə axşamını da verdim. Özüm dedim, halal xoş olsun. İnşallah, dəstək olmaq istəyəcəklər, mən buna əminəm və bu ana doğrudan da çox əziyyət çəkdi. Bu ana çox əziyyət çəkdi və bu formada da axırda burada bizi öldürürdü ki, uşaqlarımla işin olmasın. Yo, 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 oğlum, yaxşıdır, oğlumla danışıram. Yo, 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 şəkilləri qoyub orada göstərirdi. Hə, bu da həyat. Bu vaxtda dediniz ki, kimsəsizlər evinə get, dedim ki, balalarım nə deyər, utanarlar, ayıb da dedim. Bugünə çax da deyirəm, amma onlar məni heç yürəqimi şey etmədilər. Yürəqim qırıldı, tam bir istəkanı. Paçaq vurub qırarsan, orta çat deyə yox. Kim olsa qırılar, xanım? Kim sizin yerinizə kim olsa qırılar? Şəmkirdən, Qusardan, Xəzər rayonundan, Neftçalar rayonundan, Gədəbəy rayonundan, Buzovna qəsəbəsindən, Mingəçevirdən, Şamaxıdan. O, gəldi, sənin balaların gəldi, gəldi. Hər biri sənə sahib çıxmaq istəyir. Bax, budur xalq. Bir alqışlayaq xalqımızı, bir alqışlayaq. Budur xalqımız. İndi xəbərlər əsnasında danışacağıq, hər biri sənə sahib. Ən böyük dövlət sizə də, o istəyənlərə də can sağlığı istəyirəm. Nə dedin mənə? Dedi ki, baxmayaraq mənim Türkiyədə, Gürcüstan və s. və ilaxır, mən deyir, doğrudan da mən buranı, əsil vətənim buradır mənim. Yəni deyir, gedirəm Türkiyəyə, qardaş ölkəmizə, qala bilmirəm.
Gedirəm Gürcüstana, qala bilmirəm. Mənim deyir diyarım Azərbaycandır. Bax bax. Ona görə də məni qınıyırlar. İnsan qalmıyorsun, onda da qalmayın, bunda da. Qızları da, yəni qızları deyir bizdə. Bura kimi ölkə yoxdur. Çox ölkəyə gəzdim mən, çox ölkəyə. Alverinən də gəzdim, Quridə gəzdim. Bura kimi ölkə yoxdur. Çörəkçil, apı açan. Mikrofona. Can. Hər şey qonaqpərvər. Hər şey burada qonaq. Yardım sevər. Heç yerdə bizə, heç qoy kimə. Qoy deyim, eyni anda danışırıq. Bax, belə xanımdır. Doğrudan da, indi düzdür, bəzən də bizim ölkəmizdə ekspertiza və patoloji anatomiya birliyində işləyənlər olur ki, uşağı anasından alırlar. Bizim ölkəmizdə arxiv şöbəsində işləyən rəhbər olub ki, çıxardıblar sonra da onu bilirəm. O da 3 uşağı almışdı anasında. Çox təəssüf ki, belə şeylər də var. Onu amma əl-ələ verib həll eləyirik. Bax, bu indi bax, sənin layaqında Rostov krasında da hər yerə getdim. Getdim. Ancaq bir Azərbaycan bizə qapıları açdı, havayı gətirdi, topraq verdi. Bizim özümüzün 9 hektar toprağımız var idi. 9 hektar, 9 canı 9 hektar. Ev tikdi, eşik tikdi ama heç yerdə bir manatlıq kömək olmadı. Ben açıq deyirəm. Təşəkkür. Bax, budur millətimiz. Azərbaycan budur. Azərbaycan dövləti budur. Yenə nə edəsən? Qızıl töksün təpəmizdən. Can, bir alqışlayaq Fatma nənəmizin mızıqlarına da. Sağ ol. Alqışlayaq. Təşəkkür Fatma nənə. Gəlir, gəlir. Yenə də Şəmkirdən gəldi. Mənə bir dənə kömək eləyən var. Paşaliyev Abdurrahman. Sağ olsun, kimdir var o? Olsun. Paşaliyev Abdurrahman, Minimanda. Lətifə ev alanda düşüb qalxıb borca düşəndə o verdi mənə pulu. Sonra bir iki nəfərdən də borc aldım Lətif üçün. Pensiya alırsan da bir 300 manatdan çox alarsan. Qalxa qalxa. 370 aldım bu ay. Ay maşallah. Elə belə bu də alacaqsan da. Hə də. Buyurun Ruslan bəy, nəsə əlavəniz var idi? Mən xalan dediklərinə dəstək oluram. Təbii ki, bizim ölkəmiz hər zaman deportasiya olmuş, əzilmiş xalqlara həmişə bir dəstək olub, həmişə köməkli olub. Nə boyda məcburi köçkünlərimiz oldu, qaçqınlarımız oldu. O cümlədən Axaçka türkləri çox Azərbaycana gəldi vaxtı ilə və hamısına dövlətimiz qayğı göstərdi. Xalanın vəziyyəti ilə bağlı isə mən o siz deyirsiniz ki, o təkliflər gəlir. Mən inandırım o təklif edən insanlar bu dünyaya yox, o dünyaya fikirləşən insanlardır ki, fikirləşirlər ki, bu dünyada yaxşılıq eləsinlər ki, o dünyada ən azı savab qazansınlar. Və nə qədəm çox insanlar bu addım atmağa çalışırlarsa, bir o qədəm o dünyada bunun qiymətini görəcəklər. Bu dünyaya fikirləşmək lazım deyil. Ona görə də mən əminəm ki, xalan bundan əlinin sonra yaxşı günləri gözləyir. Yemisiz də sizdə o gətirdiniz. Xala bir dəfə pirajlar pişirmişdi o. Axska mətbəxindən. Bəli, yedi, çox dadlı idi, çox. Kim sahib çıxacaq, mütləq gedəcəm orada, mən özüm şəxsən gələcəm. Deyir ki, o ömür gün yoldaşıma. Bizə də gətirərsiniz bizə də. Mütləq, deyir ömür gün yoldaşıma, belə deyim də rəhmətə gedib kişidə. Ömür gün yoldaşıma da yemək bişirirdim danışmaya. Sən demə, deyir mən bişirib verirmişəm. Bu aparıb atırmış itə. Sonra deyir bildim mən bunu ki, hatta yeməyin qəbul eləmiyibi. Deyirəm, bişirdiyi yeməyi. Deyir, olsun, gəlib gətirdilər səni. Əmil mənə də deyirdi. Gətirdilər, amma sən demə bişirib qoyduğu yeməkləri kişi atırmış itə. Özü dedi ki, hatta daşıma axirə itə atıyorum dedi. Mən də dedim it yox, yeməyim yoxdur mənim. O qədər ki, pensiya ilə mən alayım. O da amma sevgidən olub, hə xanım? O da sevgidən olub. O da sizə qarşı olan istəyindən olub. Əşi, yox, sevgi qalmışdı, çıxarıb atmışdı bayraq. Nə sevgi? Gözün aydın. İndi mən danışacağım xəbərlər vaxtı, yaxşı? İnşallah görə hansı uyğundur. Mütləq, öz də dedi mənə. Dedi ki, mənim üçün fərqi yoxdur hara. Tək ki, mənə, yenə də deyir amma, çox gözəl dedi Ruslan bəy. O dünyanı düşünüb bu adım atanlar da, amma biz onlara bir qızıl verəcəyik. Biz kiməsə, Fatma nənə bizim qızılımızdır, o qızılı verəcək, onu qorumaqını xahiş edəcək. Yəni, sırf ay belə ilə yox, indi baxaq görə kimlə olacaq. Hörmətinizi xanım bundan da artıq eləsin. Can, əvvəl, Allah köməyin olsun. Əvvəl böyük varlıq, can sağlığı istəyirəm, sonra da hörmətiniz bundan da artıq can olsun. Var olun, sağ olun, salamat. Sağ ol, Nigar, səninlə danışacaq. Burada bir xanım da var, adınız nə idi? Bəyim xanım. Bəyim xanımın məsələsi. Bəyim xanımın məsələsi, dostlar, çox qəribədir. Ruslan bəyə indi tapışacaq. Əslində, sabaha biri görə məhkəmə olmalıdır. İndi teleqram vurub saxlatdırarıq. İndi o baxarıq dinşada.
Benim hanım nenenin neçə yaşı var? Mikrofon ama. 84-85'e geçti. Ay maşallah, ay maşallah. Siz kimden? Ama siz aileli olmamışsınız da. Biz kısa söhbet edelim. Övlat var mı? İtirmiş ama oğlumu da yoldaş. Oğlunuz var idi. He, aileli olmuşsunuz, itirmişsiniz. Oğul neden rahmete gitti? Danışabilmem. Can, yaxşı. Ermeninin elinden. Kimin? Ermeninin elinden. He, döyüşlerde olur. Yok, döyüşlerde olmuyor. Qabağ 87'de evleri gezirdiler Ermeninin. He, o hadiseler. Allah onların belasını versin. Ve ne baş verdi? Şimdi bacı kardeş yoktu sizde, emin ki. Yok, yoktu. Hiç kim yoktu? Yok. Kimden kalırsınız böyle? Tek kalırdım. Özüm işleyirdim. Bir eviniz var imiş, o evi deyəsən alıblar elinizə. Bu sənətləri mən götürüm. Təqdim edəyim. Var hələ orada çirilmiş. Hə? Orada sənətlər var. İndi Ustam müəllim baxacaq, vəkil-vəkillər kollegiyası üzvüdür. Bu xanımın heç kimi yoxdur. Vəkilimə... Bu xanım deyəsən etibarnamə verib kiməsə. Pulumu alsınlar. Pul alması üçün bir etibarnamə verib. Sən demə o etibarnamədə istifadə ediblər, evin alıblar əlindən. Çıxırıq. Mən indi xəbərlərdə biz danışacağıq, rahat olmayın. Neçə dəqiqəmiz qalıb? Çıxaq xəbərlərə, biz buradayıq onsuzda. Biz danışaq, qayıdaq, vəkili inşallah Rüstam bəyə razılıq versə, verəcəm Rüstam bəyə sizə. Biz sücətlə çəkəcəyik. Yeri gəlmişəm, Rüstam bəyə də bir işimiz də olub, onun da uğuru var, danışacağıq. Gülbəyəz nənə də sizə təşəkkürünü bildirir. Bax, bunu da deyim, onu da işini həll eləmişsiniz. Bəli, 510-33-99 bizim qaynar xəttimizdir. Müraciətlərinizi ünvanlayırsınız. Dediyimiz kimi Fatimə nənə ilə bağlı zənglər gəlir. Verilişdən sonra hər biri ilə əlaqə saxlayacağıq. O da özü burada olacaq. Elə günü bugün çalışarıq ki, yönləndirək və ona da lazımı dəstəklə gəlsin. Bəyim xanım nənəmizin məsələsi ilə bağlı indi Rüstam bəy danışacaq. Könüllü məsələsindən də danışacaq. İndi Nigar niyə gəlib onu da izah edəcək. Bir də Asif gəldi bura. İndi Asif... Hə? Bugün gəlmişsən? Hardan gəlmişsən? Bilirəm evdən gəlmişsən. Ha, efirdən nömrəni götürüb. Ey, yox, verilişdən sonra qeydiyyatı alsınlar səni, tələsmə. Görək nə baş verir. Amma könüllü məsələsindən istəyirəm ki, qısa danışaq. Sabah sujetim olacaq. Bəyim xanım nənə məsələsində qaydaraq indi Rüstam bəy. Dediyimiz kimi, könüllü yoldaşlar danışdı. Sabah sujet olacaq. Könüllü iki uşağına 7 ayda həsrətdir. 7 ay həsrət olmaq bir ana üçün çətindir. Dünən Polad bəy qoşuldu. Xatırladıram ki, Polad bəy Qaradağ rayon Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin rəhbəridir. 27 yaşı vardı, 28 yaşı var. 28. Neçə ildir görən o vəzifədədir? Bir mikrofona. Yox, yanır, yanır. 2 il olur. 2 ildir. Nə yaxşı cavan, gənc. Gənc yaşda nə? Çox gənc yaşda parlayıb. Yəqin ki. Yaxşı olar. Və qoy qalsın. İndi bu adam, bu xanım uşağını görə bilmir. Biz indi psixoloq da ayıracağıq. Dünən onun vəkili ilə danışdıq. Vəkilin danışığından iləaləm danışdı, belə deyim. Ehtiyac yox idi. Sonradan təbii ki, sağollaşdıq onun vəkili ilə. İndi bu uşağla görüşdə də deyir, gedirəm. Uşaqlar sanki cin şeytan görür indi məni. Mən böyütdüm. 11 yaşına kimi mən baxmışam. Nə oldu indi 5 ayın içində uşaq bu qədər fikrini mi dəyişdi? Hətta ekspertin rəyi var ki, uşaq anaya gəlmək istəməsə də bir ana sevgisi var. Nəsə belə bir söhbət oldu dünən. Uşaqlar anadan danışanda kövrəlir yazılır. Kövrəlir yazılır, təsəvvür edin. Dünən nə baş verdi? Verilişdən sonra bir əlaqə saxlamayıblar sizinlə? Ver, Elladə xanım desin. Verilişdən sonra əlaqə saxladılar. Könül xanıma hədə qorxu gəlinib qarşı tərəfdən. Yəni, niyə çıxdınız, niyə bizi biabr elədiniz, niyə bizim haqqımızda məlumat verdiniz. Bununla bağlı biz də sizə çox sərt şəkildə cavab verəcəyik, bunun heyfini çıxacaq və s. və ilaxır. Yəni, bu səbkidə hədə qorxular gəlib. Olay heç nə edə bilməz. Siz iddia səsləndirmişsiniz, onlar da açıqlama verib. Təbii ki. Kütləvi informasiya vasitələrinin qanunu, qaydası var. Bu ayrı məsələ. Könül, Allah rəhmət eləsin, qaynanan qaynatan rəhmətə getdi. Onlarla necə olub münasibətin? Çox yaxşı olub. Çox yaxşı olub. Çox yaxşı olub. Öz də deyim ki, oğlan deyil, belə oğlan deyil, yad deyil, əmsi oğludur. Amil, mən bu barədə fikrimi bildirmək istəyərdim. Tək hər ailə bağlı bir qapıdır və o ailənin içində nələr olursa biz onu bilə bilmərik, hansı orada psixoloji vəziyyətlər olub, nələr olub. Amma bir məsələ var ki, bizi indi buradan yüzlərlə insanlar, bəlkə də minlərlə insanlar izləyirlər. Onlara sözümüz olardı ki, yəni bir ailənin dağılmasında
düzdür. Mən hüquqi tərəflərini demirəm, digər məsələlər. Mən sadəcə mənəvi tərəflərini deyirəm ki, bir ailənin dağılmasında kişi xəyanəti bir predmet olmasın, mən o qədər də düzgün baxmıram bu məsələyə. Çünki burada bilirsiniz necədir, o an, o dəqiqə, o saniyə olan vəziyyətə görə dəyərləndirmə aparılır. Amma burada bir atanın, bir ananın eqoistliyinə görə, yəni şəxsən eqoistliyinə görə övladlar məhv olub gedirlər. Xanımın öz taleyi necə olacaq, o bəlli olmur ki, sonrakı taleyi necə olacaq. Amma bunun başında nə durur? Nə baxsa kişi bir dəfə xəyanət eləyib. Yəni buna görə mən elə düşünürəm Amil ki... Amil bəy, bu bir dəfə deyil, illərlə davam eləyəndir. Mən elə düşünürəm. Mən xanım, bir dəqiqə mən sözümü bitirim, siz, sonra söz öz... Mən sözümü bitirim, sonra söz öz sözünüzü davam eləyin. Hər halda söz mikrofon məndədir indi. Və mən elə düşünürəm ki, bu günləri buna görə... Gələcəkdə çox-çox pis fəsadlar çıxacaq. Amma yenə də deyirəm, ailələri bir bağlı qapıdır. Əgər fakt tək odursa ki, xəyanətdir, bunu heç cürünə düzgün dəyərləndirmək. Və bu günləri bir məsələ də var. Yəni, bu günləri biz çevrədə də bu xanımlara dəstək olanlar, feminist düşüncəli xanımlar, qadın azadlığından danışırlar və sən azadsan, sən get. Amma sabah o xanıma pis olanda çevrəsində heç kəsi görməyəcək. Nə ona dəstək olanları da. Bu ümumi fikirdir. Bu ümumi mənim fikrimdir. Bir müddət bir başa qadınlar arasında olan, yəni qadın üzərində olan psixoloji, fiziki, yəni belə deyim də, işgəncəyə çağırışdı qarşı tərəf, yəni bu dəqiqə səsləndirdi. Deməli, mən bundan kateqorik razı deyiləm. Qaldı ki, feminizmə, feminizmi, yəni... O barədə danışmayın, niyə danışarsın? Yox, mən bunu qısaca vurgulayacağım. Feminizmə hər dəfə toxunulur, feminizm, yəni kişi düşmənçiliyi kimi qəbul edilir, bu elə deyil. Onun tərcüməsi qadının öz hüquqlarını müdafiə etməsidir ki, feministlər qadınlar yox, kişilər olmalıdır, əksinə. Yəni, bunu da təbii ki, biz bəlli bir müddət lazımdır ki, çatsın bizim millətə. Bu başqa məsələ. Qaldı ki, vəziyyət o yerdədir ki, biz kişini xəyanəti ilə bağlı bura çıxmamışıq. Xəyanəti iki dəqiqədən bir ağlayıb, üstünü yəni bəziyib, düzüyüb, kişini vəziyyətə çıxartmaq da lazım deyil. Və insanların beynini yürütmək lazım deyil ki, kişinin xəyanəti, yəni Allah vergisidir və yaxud Allah tərəfindən bəxş olunmuş bir lütfdür qadına. Və sən bunu oturub dözməlisən illərlə. Ondan nə var ki, kişi gedib orada bir dəqiqə özü üçün xəyanət edib. Yəni bu xəyanət bir növbədə insanın beynində yaranır. Artıq bu planlı şəkildə irəliləyir. Bunu istəyibsə, edibsə, bilərəkdən edib. Ona görə lazım deyil. Yəni biz belə olduğumuz üçün bu təpkidə həddindən artıq çox münaqişələr baş verir, qətillər baş verir. 19 gün ərzində 9 qatın qətli yetirilib. Onun elə 3-ü təkcə onun əridir. Ona görə xahiş edirəm bu mövzuda ekspertlərə də və digər bütün kim ki bu verilişdə iştirak eləyəcək, kişilərin xəyanətini, kişilərin qadınlara elədiyi işgəncəni üstünü örtüb, onu normal... İşgəncə və xəyanətin arasında böyük fərq var. Çox böyük bir fərq var. Heç bir fərq yoxdur. İşgəncə qadına qarşı şiddət... Psixolojide olur, psixoloji işgəncələrə təltiflər olsun ki, cinayət məcəlləsində yer yoxdur. Bununla da bağlı müraciət edirəm ki, psixoloji işgəncə ilə də bağlı ayrıca olaraq maddə olsa çox gözəl olardı. Nə vaxt maddə olsa onda bu barədə başqa cür danışaq. Maddədən söhbət getmir, motivdən söhbət gedir. Siz məndən yaxşı bunu bilə bilməzsiniz. Oldu mu? Əgər siz öz xəyanətinizi bu şəkildə, necə deyələr, üstünü bastırmağa çalışırsınızsa, bu sizin şəxsi işinizdir. Bunu xahiş edirəm, qarşı tərəfə şamil etmək lazım deyil. Bizim bura gəlməyimizin səbəbi, uzaq getmək istəmirəm məsələdən, yayındıqda yetərincə, könülün öz uşaqlarını görməsidir. Bəli. Başqa da biz sizdən heç nə istəmirik. Və könül də psixoloqumuzdan. Dünən biz onlardan bir, belə deyək də, hə cavabı almışıq ki, uşaqlarla bizim psixoloqlarımız da görüşsün bir yerdə. Görək nədir? Vəkili hə deyib. İndi görək sonuna kimi hə deyəcəklərmi? Qısa-qısa, buyurun. Biz hər dəfə deyirik, çox təəssüflər olsun ki, yaxın saxlayın. Qadınla kişi arasında münasibət pozulanda görürsən, ya... Bəzən olur ki, analar uşaqları ataya göstərmir, dəfələrə görmüşük. İndi də bu dəfə ata anaya göstərmir. Bu, qəti halda yol verilməz bir şeydir. Çünki övlad hər ikisinin övladıdır, hər ikisinin bərabər hüququ var. Yəni, hər iki halda mən bunu istəyirəm və o, bu məsələdə də, yəni də bunun əleyhinəyəm ki, o ana istənilən halda motiv nə olur olsun, səbəb nə olur olsun onların ayrılmağına, boşalmağına, ananın haqqıdır ki, uşağını görsün, övladı görsün. Aydındır. Ruslan bəy, 11 yaşına kimi böyüdür. 11 yaşına kimi. Və 11 yaşına kimi bir evdə qalırlar. Çünki 10 yaşlı, hətta 7 yaşlı uşağın fikrini öyrənir bu dəqiqə hakimlərimiz. Ola bilərmi? Necə baş verə bilsin? Bir necə ola bilər ki, 11 yaşlı uşaq birdən-birə anaya yox desin?
Bilirsiniz, Amir Bey, burada yine deyirəm, her bir şey araştırılmalıdır. Yani biz burada fikri söyləsək. İlkin olarak işleyiklerimizde. İlkin olarak onu deyə bilərəm ki, qanunvericiliyimizdə, ailə məcəlləsində, məcəllə səviyyəsində uşaqların 10 yaşından yuxarı olduqda, məsələn, uşaqların kimi yana qalması, boşanma və digər uşaqlarla bağlı məsələlərdə məhkəmə onların fikirlərini soruşurdu. Onunla bağlı sonra plenum qərarları oldu, bu müəyyən yaşlar azalması oldu və s. bəzi hallarda. Amma hər bir halda uşağın fikri soruşulmalıdır. Və uşağın fikri də soruşulması, bu birinci olaraq iş dayanır, göndərilir qəyyumluq şöbəsinə. Qəyyumluq himayəçilik orqanında orada valideynlərin yaşayış şəraitindən tanış olurlar. Orada yenidən uşağın fikri soruşula bilər və sonradan soruşulsa da belə, soruşulmasa da belə məhkəmə uşaqları dəvət edir. Məhkəmə özü də uşağın fikrini soruşmalıdır ki, sən hansı valideynin yanında qalmaq istəyirsən? Çünki bildiyiniz kimi BMT uşaq hüquqları haqqında BMT-nin konvensiyası var və onun nəticəsində 98-ci ildə uşaq hüquqları haqqında qanun qəbul olundu Azərbaycanda. Və hər bir həm konvensiyanın müddialarından, həm qanunvericiliyimizin tələblərindən belə bir forma, belə bir müddə irəli gəlir ki, belə bir məzmun irəli, prinsip irəli gəlir ki, uşaq hüquqları ilə valideyn hüquqlarının ziddiyyət təşkil etdikdə uşaq hüquqları üstün sayılır. Yəni biz burada nə məhkəmə orqanları, nə dövlət orqanları heç bir halda valideyn hüquqlarını üstün tutmurlar. Yəni, valideyn deyir, mənim hüququm var, amma uşaq hüququ ondan üstündür. Ata deyir, mənim hüququm var, xeyr, sənin hüququndan üstün uşaq hüququ var. Və əgər uşaq hüquqları buna tələb edirsə, valideyn atanın da hüquqları tapdalanmalıdır, ananın da hüquqları tapdalanmalıdır. Əsas uşaq hüquqları əsas götürülməlidir. İndi burada nə baş verir? Uşaqlar başa düşdüyüm qədər 10 yaşından yuxarıda uşaqların fikri soruşulur. İndi hansı səbəbdən uşaq kimin yanında qalması ilə bağlı fikir söylüyür, onu mən deyə bilmərəm. Bununla bağlı, əgər hesab, digər tərəf hesab edir ki, uşağa təzyiq var, uşaq hansısa bir təsir altındadırsa, bununla bağlı qeyd etmək istəyirəm ki, əlavə onu da qeyd etmək istəyirəm ki, uşaqların fikirləri həmişə psixoloqun və müəllimin yanında soruşulur. Əgər uşaqlara hər hansı bir formada təzyiq və ya təsir varsa, ekspertizan keçirilməsini tələb eləmək olar və sədət qaldırmaq olar ki, uşaqlar psixoloji ekspertizadan keçsinlər və məhkəmə psixoloji ekspertiza təyin olunsun və o əlavə olaraq bir addımdır. Çünki bəzi hallarda baxırsan ki, qəyyumluq orqanı da bir rəy verir, uşaqlar da başqa bir fikir formada deyirlər, amma psixoloji ekspertiza tamam başqa bir rəy verir. Ona görə də əgər burada bir mübahisə varsa... Amma ekspertizanın rəyi çox önəmli olurmu məhkəmədə? Qanunvericiliyə əsasən heç bir ekspertizanın rəyi və yaxud mütəxəssis rəyi üstün hüququna malik deyil. Məhkəmə digər sübutlarla yanaşı onu da qiymətləndirir. Amma təbii ki, məhkəmənin digər sübutlar əgər eyni təşkil edirsə, onda ekspertiza və mütəxəssis rəyi daha üstün sayılır. Amma ümumilikdə nə ekspertiza rəyi, nə mütəxəssis rəyinin qabaqçadan və üstünü hüquq səlahiyyəti yoxdur, üstünlüyü yoxdur. Çünki qanunvericimiz əsasən, mülki prosessual məcələyə əsasən, ekspertiza və mütəxəssis rəyi digər sübutlarla eynidir. Sujet çəkiləcək, araşdırılacaq, könlünün qaldığı yerdən tutmuş onun qohumlarına kimi çox maraqlıdır ki, necə bir insan olur və s. Anonimlik də qorunur 510-33-99-da. Anonim olaraq məlumatlar da verə bilərsiniz, əmin olun buna. Yəni, heç bir məhkəməyə təqdim olmayacaq, bizim özümüz üçün maraqlıdır. Amma sabah dediyimiz kimi, həm də o açıqlamalar oldu, reklam arası baş verənlər, bunlar təqdim olunacaq. Davam edəcək, İlladı xanım, narahat olmayın. Bəs bəyim xanım nənəmizin məsələsi ilə bağlı hansı addımlar ata bilərik, Ruslan Bey? Mən ilkin olaraq sənədlərlə tanış oldum. Orada şəxsin belə başa düşdüm ki, xala etibarnamə verib, kiməsə xalan etibarını sui-istifadə ediblər, ona etibarnamə aldırıblar və etibarnamə geniş səlahiyyətdə olub, o cümlədən əmlaka dair sərancam vermə səlahiyyəti verilibdir. Və həmin şəxsə etibarnamədən sui-istifadə edərək xanımın əmlakını satıb. Və hal-hazırda belə başa düşdüm
sənədlərdən o cinayət işin başlanması təqsirlənən şəxs qismində cəlb etmə haqqında qərar oxudum və həmən o xanım o kim ki əmlak yatıb o cinayət işi üzrə təqsirlənən şəxs qismində tanınıb. Tanınıb. İndi hal-hazırda 21-ci ilin qərarıdır. Arasında 3 il keçibdi, 2 il keçibdi. İndi hansı mərhələdədir? Xanımdan soruşuram, tam olaraq məlumat verə bilmir. Deyir, güya davam edir. Amma paralel olaraq, onunla da yanaşı olaraq, mülki xarakterli iş gedir məhkəmədə. Orada bir xanım, bir nəfər şəxs xanıma qarşı iddia qaldırıb, əmlakdan tamamilə istifadə hüququnun xitam verilməsi ilə bağlı. O mübahisə. Kimsə alıb da onda? Yəqin çox kümək ki, alan şəxsdir. Amma qeyd etmək istəyirəm ki, bizim qanunvericimizə əsasən, əmlakla bağlı mübahisə varsa, əgər həmin əmlak müəyyən olunsa ki, o cinayətin predmetidirsə, həmin əmlak geri qayıtmalıdır. Yəni, müəyyən olunsa ki, o dələduzluq vasitəsi ilə, orada 178-ci maddə ilə dələduzluq cinayəti maddəsi ilə cinayət işi başlanıbdır. Əgər müəyyən olunsa ki, həmin o dələduzluq nəticəsində xanım əmlakı satılıbsa, həmin o cinayət nəticəsində aparılmış əməliyyatlar hamısı etibarsız sayılmalıdır. Qəşəng. İnşallah belə olurlar. Ruslan bəy, köməkli etmək istəyirsinizmi bu xanıma? Problem yoxdur. Nə əlimizə gələn lazım, həkimə gedəcəyik. Təşəkkür edirəm, minnətdar. Bu gündən belə vəkil kimi Ruslan olacaq, Ruslan bəy olacaq. Vəkil Vəkillər Kollegiyasının üzvüdür, Bəyim xanlinə. İndi verilişdən sonra vaxt deyərsiniz, təyin edərsiniz. İndi sabah bilmirəm hansı məhkəmədə. Hardadır sabah məhkəmə? Apellyasiya məhkəməsi lazım olsa indi Ruslan bəy özü bilər. O həbslə bağlıdır. Belə başa düşdüm. Həbs qoyulması, əmlak üzərinə həbs qoyulması, evin üzərinə həbs qoyulması ilə bağlı. Bu da müvəqqəti xarakterli təminat tədbiridir. Yəni o müvəqqəti tədbirdir. O xanımın xeyrinədir hər halda. Hər bir halda evin üzərində həbsi olması yaxşıdır ki, səbəb bunun növbəti satılması və öz gənclə məşrum qarşısına alınması məqsədidir. Amma əgər bununla bağlı cinayət işi gedirsə, mən hesab edirəm ki, o artıq həbs qoyulub. Yəni o məhkəməsiz də həbs qoyulub bəlkə də polis müstəntiq tərəfindən. Yenə də araşdırmaq lazımdır. Baxın, gələnəsə lazım gələndə bu inşallah bizə məlumat verərlər. O həbs heç nə dəyişmir də. O həbs nəyisə mahiyyətini dəyişmir, o müvəqqəti tədbir. Aydındır. Bir sujetimiz də var. Mən qısa indi xatırlatmaya vaxtımız çatmayacaq. Burada Şükür bəy var idi. Bilirsiniz, o famil tərəfindən Sabirabadda qəza olur. Qəzada Şükürün arvadı, qaynanası rəhmətə gedir qoşunun maşınında. O cümlədən oğlu xəsarət alır, ağır xəsarət, komaya düşür. O cümlədən də hətta sürücünün də yoldaşı rəhmətə gedir. Sürücünün də yoldaşı. Və elə hadisə baş verən günlərdə gəliblər. İndi xatırlatma kimi görüntülər olsa təqdim edərlər. Ateş bəy verilişdə olanlardan deyib. Bax, bu Şükür bəy də gedir söhbət. Hadisə günü gedib bir ərzə yazıb ki, bəs şikayətim yoxdur, amma vədlər düz gəlməmişdi. Gəldi Kamil bəy, məhz mən şikayət eləmək istəyirəm, mən də söhbət elədim, dedim, narahat olmayın, şəxsən ilə məktubumuzda yazarıq, vəkil də verərik, sizin hüququnuzdur. Daha sonra, bir gün sonra elə hadisəni törədən Famil bəy gəldi. Studiyamıza Famil, Amil qardaşları ilə gəldilər və burada əslində çox yaxşı oldu onların da gəlməyi. Şükür bəy şikayətdən geri çəkildi. Şikayət etmədi, amma deyir burada, əmmamız oldu ki, heç olmasa 8 min manata deyir, yaxın mənim bu uşağı xərcin çıxıb. Getdim mən, həftənin 6 bazar günü Sabirabadda da oldum. Baxdım, həqiqətən də, indi bir sujet təqdim edəcəm, tamaşaçılarımızdan da dəstək istəyəcəyim. Bu uşaq ana itirib, nənə itirib, özü yarımcan, ata çarəsiz, bacılar ərdə gəlib gedə bilmirlər. Dəhşətli bir mənzərəni gördüm. Mən danışmışam Famillə, danışmışam və Famillə bu 4-cü günə onlar bura gələcəklər, biz görüşəcəyik və inşallah o da yaxşı olacaq. O məsələ də barışıq tam reallaşacaq. İndi orada bir-bir danışacaq, görəcəksiniz. Bir sujeti təqdim edirik. Dəstək olmaq istəyənlər üçün də sona yaxın Şükür dayımızın nömrəsini də vermişik. Yəni mən o durumu gördüm. Dünən deməli canlı yayımda demişəm bir-iki açıqlama. Onlar da qarşı tərəf də yanlış anlayıb. Yəni, mən deyirəm ki, gördüyüm mənzərə məni dəhşətə saldı da. Yəni, mən düşünürdüm, bəlkə bunların da şəraiti var. İndi qəza olub, kimsə öyrədib, Şükür bəyə gəlib. Amma getdim, gördüm, yox, burada öyrətmə deyil. İnsan çarəsizlikdən bir çıxış yolu axtarır. Gözünün qabağında oğlu əriyir. Amma ona dəstək olsalar, elə Familin özdə. Özü yaxşı qonşu olublar, bax, belə qonşu olublar, bir-birlərinə bax, bu cür qonşu olublar. Baxaq sujetə.
Bəli, əziz tamaşaçılarımız, Gəldanış Sosial Kriminal layihəsində tanıdığınız Şükür dayı yanımızda da salamlayıram bir daha Şükür dayını. O, xoş gördük. O bir qəzada həm yoldaşını, həm qaynanasını, o cümlədən qəzanı törədən famili isə həyat yoldaşını itirmişdi. Aydın xan müəllim, gəlin. Aydın xan müəllim də hadisədə elə verilişimizdə olmuşdu. Bu kənddə baş verib. Familinin evi odur dediniz sə. Yandır axı. Bəli, bəli, şey yandı. Sizə qalır indi? Xeyr, bilmirəm. Belə şey yandırıb, qalır. Belə-belə yandırıblar ki, hə, ocaqda bir işi olsun. Bəzən bizi qınayırlar ki, niyə suallar çox verirsiniz, niyə çox həqiqətləri ortaya qoymaq üçün biz sualları veririk və fikir verdisə biz Şükür əmi ilə danışa-danışa onun və qonşunun arasındakı dostluq tellərini biz gördük. Hətta qızının da toyu onların həyətində olub. Çünki bu məhəllə təzə məhəllədir, özünüz də görürsünüz. Bəzi pandemiya dönəmində indi danışa bilərik. O risk alıb da gözündən, deyilmi? Bəli, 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 bəli. Orada çadır qoyulub. Bəli. Toy burada oldu, kişilər orada oturdu. Bəli. Yəni şurada bu kimin evidir məsələn? Bu qonşum Kənir toy bunun evində idi, çadırlıq sayandırıb. Bunun toyu idi. Bunun qızının toyu idi. Bəli, bəli, bunun qızının toyundu idi. Hadisə vaxtı bunun qızının toyundan gələndə. Bir saniyə. Hadisə vaxtı, hə, bu evin yəsinin adı nədir? Mikayıl bəyin xeyir işi olub, övladının xeyir işi. Amma yəni nəyə deyirəm, siz onun həyətində yox, birbaşa familinin həyətində aparıb toy eləmişsiniz. Bəli, bəli, bəli. Bəli. Sonra burada bir qonşu var, amma o sonra üçüncü qonşudur yaxın burada gələn. Bəli, bəli. Salamət indi evdədir. Necə gedək bir görək salamətidir. Gəlin Aydın xan müəllim. Bir daha xatırladaq. Sabirabadın Əhmədabad kəndindəyik. Köhnə kəndlərdən biridir. Qəza baş vermişdi. Xatırlatma təqdim eləmişdi. Və tamaşaçılarımızdan salamət üçün, salamatlığı üçün bir dəstək də gözləyəcəyik. Gəlin indi salamətin özünü görək. Şükür bəyin qaldığı evdir. Bax, yaşadığı evdir. Salamətin birisiyəm. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Valla nə deyim, Allah köməyiniz olsun, belə kimsə sizə kömək elədi gözə görə. Belə bir mən özümə fikrimə çatdırdımı o deyə bilərəm ki, bu insanı çox əzdilər. Çox əzdilər mi? Yəni iki ölü ola, mən də bilirəm onun da ölüsü var. İki dənə ölüsü olub, uşaq 6 gün komadan ayılmadı. Mən bir... Bibi kimi 2 gün, 3 gün mən ora getdim, qaldım. Uşaqlar hamısı orada getdi, qaldı. Qaldı yazıq gecələk. Mən də özümün öyüm eşiyim, nəvələrim, uşaqlarım. Mən öz öyümə rahat gedə bilmirəm. Gedirəm, zəng eləyir ki, ay taca, dur gəl günən, aparaq uşağı Bakıya aparaq, Səlyana aparaq, nə bilim, hər aparaq, nə eləyək. Çətindir, bir dəfə də olsun zəng eləyib xəbər almadılar. And olsun Allaha ki, onlar Səlyanda olanda pul tapmadı. O mən zəng elədi, ağlaya-ağlaya. Mən zəng elədim Amilə ki, Amil, qurban olum sən, bala. Sən azarı çəkim, əyğun altında ölüm, bala, nə olar? İnsanlıq naminə, ki, bu uşağa kömək eləyək. Amilin qardaşı da, qəzanın törədən Amil. Törədənin qardaşına, hə. Ki, gəl bu uşağa kömək eləyək. Mən gətdi, o çox müsibətdən sonra gətdi 80 manat pul verdi. Dedi, yıx yerə, mən başımı kəs. Mən 4 ayda and olsun Allaha ki, 180 manat pensiya alıram, sosial alıram, çox uşaqlana kimi. 4 ayda mən pensiyamı almayıram, nətər almayıram. Elə ancaq oradan alınan bu uşağa verirəm. Həkimə gedəndə mi? Deyirəm, yəni azından da olsa kömək olsun də. Evimə gedirəm, evimdən zəng eləyir aytaca, dur gəl ginən. Elə vaxt olub, andostanla gecə saat 12-də gəlmişəm. Elə vaxt olub, səhər-səhər saat 8-də gəlmişəm. Mən də yaşdadan başa dönüm, yollarda gecələk qalmışam. Qonşu kətdə oluram. 7 gün mən o meddə qaldım. Uşağın yanında atasını bıraxmadılar içəri. Dedi, taca, gərək qadın lazımdır içəridə qala. Mən getdim, onun yanında qaldım. Yəni, insan insana ən azından bir insanlıq naminədə zəng eləyərdi ki, uşağınız nətərdir. Biz o vəziyyətə qaldıq ki, Əlbaranda oa baxan, Şirvanda oa baxan həkim bizə kontur yüklədi. O vəziyyətə qaldıq biz. Nə olar, insanı belə əzməzlər də. Bəli, indi biz əslində məhz Bakıda ona görə gəldik ki, bu uşağa dəstək olay. Çünki sadəcə söz xatirində danışmadı, söz xatirində barışdırmadı. Özü də bilir ki, nə qədər çətin idi və Şükür əmi də, Şükür kişi də çox çətinliklə razılıq verdi. Ona görə razılıq vermədi ki, hansısa bir nəysə olacaq, sadəcə öz oğluna görə. Və üstəlik də biz sizinlə də danışdıq, verilişdə də dedik ki,
cəmiyyətdə nə qədər belə problemlər tez həll olunsa, az olsa, cəmiyyət bir o qədər rahat olur. O hesab. Onların ağverçəklərindən söhbət eləmirsən mi Tacıq? Yox, yox, başa dönüm, yox. Yox, Allaha and olsun ki, yox. Bu uşaq Bakıdan gələndən sonra özlərini qohumları nəm xalası giliyad, anasının xalası gül oradadır. Deyiblər, heç olmursa bir dəfə gedin, o uşağa dəyin. Ondan sonra bircə dəfə gəliblər bura, yarım kilo da konfet alıb, bir kilo baxlı alıb. Çölə çıxanda sən demə orada 10 cibinə 30 manat pul qoyub ki, bununla özünə paltarlarsan. İndi mən sənə sual verim, oğul, qurban olum sənə, 30 manata nə almaq olar? O uşağın paltarı qəza yerində soyundurulub atılıb. Kasıb adamdır, gördünüz öyün neşiqin, günün rüzgarı. O nə tər paltar alıbsa, hə? İndi təzdən Allah köməkləri olsun. Gedmiş uyumaqəzinə, o paltar almaq, o komadan aylandı. 6 gündən sonra ayılıb, ta sevincimizdən ürəyimiz dayanırdı. Mağazinçi paltarı havaya verdi. Allah kömək. Adı nədir? Adı Pərvinə də təşəkkür edək, elə yenə də bir geyim hədiyyə eləyər, bizə onun adını çəkərik. Allaha and olsun, Allah kömək olsun. Rəhdən deyirlər, say Pərvin, bu sənə yazılmış savablardan biridir. İnşallah Şükürbəy Zəngilə birini də gözləyirik səndən, bir dəst göndər, çox xahiş edirik. Allah kömək olsun. Getdik paltar götürmək, gəldik pulun hesabına, dedi nə danışırsan, dedi mən ondan pul götürərəm. Elə şey olar, Allah köməkləri olsun. Yəni, elə adamlar kömək eləyəndən sonra, mən 4 ayda pensiyamı vermişəm, Allaha and olsun, mən resibim bu dəqiqə telefonumun dalında qalır. Qurana and olsun. Səhər dolanan ailələrdən biri olmuşsan, bu da indi yazılan bir qədərdir hər halda. Dözmək lazımdır. İndi bizə demək asandı, çətinliyin yaşayan sizsiz təbii ki. Mən tamaşaçılarımızdan da salam, necəsən? Sağ ol, yaxşı. Yaş neçədir? Mən 15. 15. Məktəbi nə edin biz? Gedə bilmirəm, yox. Xəstəliyə kağızı oradadır, dünən gətirmişəm. Başındadır, ağrılar çoxdur, sifatında kistə var. Sonra kistə əmrə gəlibdir. Bəli, bəli, hə. Dişləridir, bir də bu boş böyrədir, boş böyrələr. Hələ ki ağrılar var da, yavaş-yavaş malizələdir. Bəli, dünənlər gəldik Səlyanla, vardıq Səlyana malizələdir. Respens adını aldım, gətirdim. MRT-yə salmışam. Dedilər, sifət belə dartılır, sifətində kistacıqlar əmələ gəlir. Malca yazdılar, bir də bilmirəm, çiynlərim deyir, ağrıyır. Allah haqqı, mən deyim, bu 4 ayda mən o uşağı 4 dəfə yuundurmamışam. Başım ağrıyır, deyir, bibi, yuuna bilmirəm. Mən o üstü oldu otuzururam, vannan da belə tutub, orada başını yuuram. Cahıldır da, onda sabahı var. O da adam içinə çıxacaq, cəmiyyət içinə çıxacaq. Ən azından sabahın əskəridir, saldatıdır, vətən qorumağa gedəcək. Bu halda nətər gedəcək, başa düşdü. Lazımdır. Həkimlərin Allah köməkləri olsun. Çox, çox köməklədilər. Allaha and olsun ki, çox köməklədilər, çox sağ olsunlar. Özümüz evin içində zulüm çəkdik. And olsun Allaha, indi efirə də gedir, bilmirəm, pis səslənər, yaxşı səslənər. And olsun Allaha ki, elə vaxt olub biz bacı-qardaş oturmuşuq evin içində, 3-4 gün biz yemək heç nə tapa bilməmişik. Elə o bilmişik ki, pulumuzu saxlayaq, aman günü də uşağa verək. Hə. İndi kimsə şükürdən inciməsin, şükür belə bir addım atıb. Şükür məcburiyyət qarşısında qaldı. Uşağına görə atıb, doğa atıb. Bəli, uşağına görə. Ən azından uşağına görə ki, mənim uşağım gələcəkdə zəlil qalmasın, yorğan döşəkdə qalmasın. İnşallah tamaşaçılarımıza mən elə birbaşa Şükür dayımızın nömrəsini verəcəm. Lap bibinə nömrəsini lazım olan verərik. Ekranda təqdim edəcəm. Yox, mütləq indi famil vaxt istəyiblər hər halda, amma indi onu da bilirik vəziyyəti verəcəklər təbii ki, verməyəcəklər. Bu adamın əlindədir şikayət eləmək. Biz bu cür danışmışıq. İnciməsinlər məndən. Çünki 8000 manatdan çox xərc çəkib. Bu dəqiqə bu şəraiti gördüm, mən daha təəccübləndim. Hətta Aydınxan müəllim göstərəcəm indi. Aydınxan müəllim mənə göz elədi ki, yəni bu vəziyyətdə yaşayırmışlar bu adamlar. Yəni təəccübünü gizlətmədi. Əyləşin, əyləşin, rahat olmayın. Təəccübünü gizlətmədi. Mən tamaşaçılardan, onlar istəmir, yəni belə deyim, söz verdim, gördüm, danışmırlar. Mən xahiş edirəm tamaşaçılardan. Bu ata tənhadır, bilin, və hər birimizin qardaşıdır. Biz inanırıq ki, dəstəklər olacaqlar, birbaşa özlərinə zəng edərlər. Lazımdır, dəstək lazımdır, amma bax, famil və amil qardaşları belə deyək, siz də başa düşürük, amma biz bu mənzərəni görməmişdik. Oradan da biz bu həyətə girəndən, özünüz də görürsünüz ki, kasıb bir evdir. Özü mən bildiyim qədər də özü tikməyib. Şükür bəy, bunu kimlərdənsə alıb. Anamın bir sözü var, deyir ki, kişi arvaddan yetim qalır. Eşitmişsiniz də. Yəni, arvad öldü, kişi artıq yetimdir. Amil olsun, nəzərə alaq ki, iki yası yola verib. Şükür bəy, bildiyim qədər də qaynanasını da kömək edib, özü saxlayıb, bu evdə qalıb.
bir söz deyirsən, oca ikinci dəfə demək olmuyor sözü. Adı deyir ki, gəl bala, çörəyi ye, dərman atasın. Bir dəfə deyirsən, ikinci dəfə deyir ki, yemirəm, oca görürsən ki, uşağın vəziyyəti pisləşir, ta oca üstünə də gedə bilmirsən. O da biraz özündə güc tapsın, çətindir yenə də deyirəm, amma elə olanda başa düşmək lazımdır. Atan, bibin çox əziyyət çəkir. Əslində unutmamalıdır ki, indi bütün respublika onunla nəfəs alır, belə demək mümkünsə. Hadisədən sonra biz müxtəlif yerlərdə olduq, hamısı bu hadisədən axırını soruşurdu. Xəstəlik bir yandan ana itkisi, nənə itkisi, bəs bunu kim cavabını verəcək? Bunun mənəvi ödənişini kim edəcək? Mən də oy deyirəm də, başa dönüm. Mən də oy deyirəm ki, bir evdə iki meyit Hasan demək deyir idi. Havalanmışdıq, bütün kənd ayağa durmuşdu. Bütün qohuma qrəbə bir-birinə dəymişdi. Bir evdə iki meyiti sən gətir uzat böyür-böyürə, biri də ki, ölüm halında. O xəstəxanaya gedəndə onun 1% yaşamaq ümidi yox idi. 1% ha. 6 gün biz ölümümüzü ağlamadıq. Biz o uşağı vəziyyətini ağladıq. Allaha and olsun. Mən də o deyirəm ki, heç olmasa ən azından o uşaq sağasın. Çünki bu zaman həm anası rahat olar, həm nənəsi, həm də elə Famil bəyin yoldaşı da rəhmətə gedib, onu da incitmə olmaz. Yəni, o da rəhmətə gedib. Mən tək hallarda belə yardımlar təqdim edirəm. Yenə də qayıdıram bu mövzuya. Mən efirdə canlı yayımda biz indi bitirmişik Lənkəran, Astara Lənkəranı. Oradan birbaşa gəlmişik. Çünki hətta sürücümüz dedi, axşamdır. Dedi, biz Şükür bəyə söz vermişik. Salamatı gəlib çəkməliyik. Tamaşaçılarımızı da gözləyin. Eynən də gəldim və inanıram ki, xalqımızın da dəstəyi olacaq. Annem için, onun için bu şarkı. Dinle anne, ağla anne, seviyorum. Sen de söyle, herkes duysun. Anne, ben çalayım, sen de oku, söyle anne. Annem için, onun için bu şarkı. Allah bizə də səbir versin yeri gəlmişkən. Davam edirik. Mən inanıram ki, salamatla bağlı dəstək olacaq. Onun o baxışlarında o həm ana itirib, həm nənə itirib, təbii ki. Ocaq, bax o ocağı göstərdi yaxırdakı, bax vəziyyət odur. Kim bilir indi o salamat, o sakit-sakit baxışları altında nə düşünür? Nə danışır özü üçün? Nə, mən yenə də deyirəm, təbii ki, familin də övladları, övladdır. Onlar da o cümlədən ana itirib. Hər iki uşaqlar, hər üç uşaq, beş uşaq, ümumilikdə deyirsən, 5-6-dır. Hər biri ana itirdi. Famil də, mən deməli, burada Şükür bəy dedi ki, evə gəlməsin. Gəlir, oğlum görür, daha pis olur. Onu Famil üçün söylədi. Hətta Amil də qardaşı o istəyi yerinə yetirib. Təsəvvür edin, Famil evə getmir, uşaqlarını da götürüb həmin məhəllədən çıxıb. Amma deyir, arada gedir, çünki orada onun yoldaşının iyi var, qoxusu var, xatirələri var. Yenə də dəstək olmaq istəyən olacaqsa, salamat üçün dəstək olsun da, bəlkə elə bir həkim ola bilər, deyər, mən tam müalicə edirəm. İndi hər nədir, biz öz nömrələrini veririk. Biz bu cür mövzularda istəyirik ki, birbaşa vətəndaşların özü ilə əlaqə saxlasınlar. Çətindir, bir daha həm Familə, həm Şükür bəyə və onların ailələrinə, qohumlarına başsağlığı veririk. Allah rəhmət eləsin deyirik. İndi sükan
Familin əlində olub, günah famildədir. Qanun belə deyir. İndi o tərəflərinə çox getmədən bir istəyərdi ki, hər halda Rustam bəy dəstək, mənəvi dəstək də olunmalı idi. Bu inci olunmamalı idi. Cinayətlər adətən cəza iki formada verilir də. Cinayət qəsdən törədilən cinayət, bir ehtiyatsızlıqdan törədilən cinayət. Bu ehtiyatsızlıqdan. Burada ehtiyatsızlıqdan, yəni burada qəsd yoxdur. Ehtiyatsızlıqdan baş vermiş cinayətdir və ona görə də vəziyyət, yəni həqiqətən acınacaqlıdır ki, nə o tərəfdən keçmək olur, nə bu tərəfdən, ikisinin də acısı var. Təşəkkür. Danışacağıq, bir məlumat verim. Yeri gəlmişkən burada Papiaşvili, Züleyxa xanım. Ha, düz dedim soyadı. Sizinki də dərddir. Sabah mütləq mən danışacağım. Dəhşətdir. Oğlu qızını öldürüb. Deyil mi? Oğul qızını öldürüb. Dəhşətli, bəli, bacısını. Dəhşətli bir cinayət var bunun içində. Əslində, Züleyxa xanım başqa mövzu ilə başqa verilişdə olub. Başqa mövzu ilə bağlı olub. Ola bilər onu görən kimi tamaşaçılar tanıyacaq. Amma digər mövzu ilə bağlı bura gəlib, bu cinayətlə bağlı. Hadisə təzəli ilə baş verib. Niyə öldürməsi isə səbəbi əslində bilirəm. Yenə də sabah danışacağıq ki, geniş sabah burada birinci sizlə başlayacaq. Bu dəhşətli cinayətdir. Həqiqətən də dəhşətli cinayətdir. Kim öyrətdi oğlu? Kim yoldan çıxartdı? Kim nə dedi bacısı haqqında? Yaşların deyək mi? 16, kızın 16 yaşı olan, oğlanın. Bəs kızın? 18, 16. 16 yaşı tamam olacaqdı. Hələ rəsmi olaraq 15 idi. Niyə bacını qətlə yetirdi? Bu təfərrüatlardan danışacaq. Həbs olundu, yeri gəlmişkən. Amma bu ananın deyəcəkləri var. Həm dəstəyi ayrı, həm də mənəvi tərəfdən danışacaqları var. Çünki el qınağı, oba söhbətləri, o bunu deyir, bu bunu deyir, hansı birinə cavab çatdırasan, o artıq, bax, dirəndiyimiz nöqtə, belə deyirlər də, yəni gəldi, dirəndi. Dəhşətli cinayətdir. Verəcəm o görüntüdə, səbirli olun, səbirli olun. Dördüncü günü isə, sabah bu cinayətdir, digərlərini danışacaq. Dördüncü günü isə digər bir dəhşətli bir məsələdir. Əslində onu xəbər kanalları və s. vermişdi. Burada bir etiraf var. Mən indi danışdım. Tam əmin deyirəm deyənə hələ deməyəcəm. Onu yəqin ki, sabah deyəcəm. Bir oğulun etirafı olacaq burada. Bu studiyada dəhşətli cinayətdir. Bu kişi, bilirsiniz, Turxanın ölümü ilə bağlı hələ məktuba cavab gəlmir. Heç mən dünən Gəncədən gələn məktubu da oxumamışam. Üzürlü sayın, sabah oxuyacam. Ömürlü iş verildi Elməttin ilə bağlı. YouTube-da var. Bu kişinin də oğlu, bax, qəza törədib. Çarəsiz atadır. Qınanılsa da dözür, səbirli olur. Bilirsiniz, Turxanın ölümü ilə bağlı, avtoqəzada yük maşını ilə bağlı. Könüllə də bağlı inşallah. Könül, sən də balalarına qovuş deyirik. Amma könül, İnşallah. Balalar səndə olsa atası ilə ünsiyyətinə necə baxacaqsan? İcazə verirəm əlbəttə. İcazə verəcəksən, necə lazımdır? Hakim bir gün versə həftədə, mən iki günü verəcəm. Mən heç bir vaxt uşaqlarımı atalarından eləmərəm. Mən onun kimi vicdansız deyiləm. İndi belə deyək də, hər halda onlar söz yox ki, çox belə, bildim, çox belə hər şeyi nəzərə alandılar. Çox, mən bilirəm, çünki hətta siz deyirsiniz ona köməkçi gətiriblə baxıcı kimi, mən də belə şübhələnirəm bəzi məqamlardan, bu mənim fikrimdir. O kameraya baxıb, balaların 11 yaşı var, nə deyərdin könül, ürəyində nə söz var? Bəlkə də bu sözü sən deyəcəksən bugün, nə olur olsun bu sözü deyəcəksən, zaman gələndə o görüntünü açıb göstərəcəksən ki, qızım, oğlum, bax mən sizdən ötürü amilin verilişində, canlı yayımda belə səsləndim, nə deyərdin ona? Bilmirəm, məni izləyirlərmi? Mən prost burdan onlara demək istəyirəm ki, mən bütün bunları yalnız onlar üçün eləyirəm də. Yoxsa mən heç ağlıma da gəlməzdi ki, həyat məni gətirsin, bu stüdyoya çıxartsın. Mən burdan onlara demək istəyirəm ki, onlar mənim hər şeyimdir. Mən onlarsız yaşaya bilmərəm, ona görə də bu yolları əl atıram. Çarəsiz qaldın son olaraq. Bəli. İnşallah, qovuşarsan balana, inşallah, çətindir. Bəzən könüllü mənə yazırlar ki, soyuqqanlı anadır və s. deyirəm ki, o artıq yorulub, nə ağlaya bilir, nə danışığını tarazlaya bilir. Bax, 8 uşağı var. Xanımı birinci dəfə gələndə Nigarı, bizim Nigarımız deyirik biz buna, Nigarı çox qınadılar.
İndi baxım dırnaqlarına görün, var mı yenə dırnaqlar, öz qaydasındadır mı? Yenə də bəzəyindən qalmıyor. Qınadılar ki, 8 uşaq anası niyə dırnaqlarına qulluq edir? Elada xanım dəli oldu yenə. Elada xanımın bu fikri, bir dəqiqə artırın. Elada xanım, siz görməmişsiniz, bəlkə də görmüşsünüz, izləmişsiniz. Sosial şəbəkədə də çox danışıldı. Mən fikirləşirəm ki, qadının, yəni bayaq könül öz ürək sözlərini bildirdi. Onun soyuqqanlı olmağı, yəni nəyini məlidir, studiyada özünü öldürməlidir. Yəni bu göstəriş nəyə lazımdır? Bəs 8 uşaq arasını qınamışdılar dırnağa görə. 8 uşaq anası, yəni baxımsız mı olmalıdır? Yəni insan özünə baxmağı, özünə dəyər verib, özünə qulluq etməyi niyə qəbahət hiss ol, yəni nəticə verməlidir cəmiyyətdə? Bu nə deməkdir? Kişilər bu dəqiqə özünə daha çox baxımlıdırlar. Ona qalsa. Kişilər qadınlara ötüblər baxımda. Onda niyə biz də deyirik ki... Ona görə qadınlar da özlərinə yaxşı baxsınlar. Çox da özlərinə əl qatmasınlar. Kişi qaçıb başqa yerdə baxımlı... Siz də cəmaatın bir nümayəndəsisiniz. Qaldı ki, qadının baxımlı olmağı ümumiyyətlə fərq etməz. Hər iki cinsdə insanın özünə baxmağı onun bir növ özünə qoyduğu hörmətdir. Bəli, bəli. Mən belə düşünürəm. Bəli, bu mənim özümə qoyduğum hörmətdir. Bəli. Nigar niyə gəlib çapa biləcək? Amma Nigar necədir uşaqlar? Onu deyim, müsahibədə olsun. Uşaqlar yaxşıdır, hər şey yaxşıdır. Amma Minəmin həyatı çox təhlükədədir. Minəm... Estağfurullah, o cür eləməsin. Yəni yanımdadır, buradadır, studiyadadır. Danışacaq. Minə harada? Aa, Minə ilə gəlmişsiniz. Məni... Saba danışacaq. Nə baş verir? Nigar niyə gəldi? Uşağı ilə, uşağım deyir, indi çətin vəziyyətləri, deyəcəkləri var, təbii, sabah deyəcək. Vaxtımız az, sağ təşəkkürlərimi bildirə bilirəm. Mən geyimi göstərək, geyimin təşəkkürünü bildirim. Trend 313-dəndir. Ruslan bəy, hörmətli bəylərimiz, əgər bu geyimi də almaq istəsəz, indi Instagramda da paylaşacaq. İkram mənim çox bəyənir o. İkram mənim çox bəyənir mənim bu geyimlərimi. Trend 313-ə, bax, ekranda da nömrəsi var. Göstərdiyi köməkliyə görə isə qonaqlarımızı qarşıladığı üçün Ekim qonaq evinə də təşəkkür edirik. Bakıya gəldiniz, elmlərə gəldinizsə, qalmağa yeriniz əmin olun ki, var. Zəngidə qiymət cibə uyğundur. Sabah könlünün sujetlərini də təqdim edəcək. Efirdə baş verənləri də. Salamat qalın, axşam 20:45-də də xəbərsiz var, izləməyi unutmayın.